Dostlar, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Kastel Plaza da öz çəkiliş studiyamızda növbəti söhbət qatda yenə də qərbə-qərbə işlərlə məşğul olan insanlardan danışdım. <laughs> bu dəfə da Kilov Qəribə. Ha, bu dəfə Kilov Qəribədir. Fuad Tağı ə, və ekstrem bloqerliklə məşğuldur. Həm də. Həm də. Həm də. həm də. həm də. həm də. Niyə? Bu ə, həm də sözünü birinci çox sevirəm. Bəyəxdən hə. aşanda da onu dedim vurğulardan. Niyə görə həm də? Çünki ə, mən həmişə ekstrem bloqerlik Bloqerli anlaşı yox idi məndə. Hamsi 2020-də xotdatdılar, trqadan verdilər mənə, qaz verdilər, ondan sonra başladım. Amma belə ekstremi həmişə sevirmişəm. Nə ağaclara dırmanmışam, eləmişəm, qalxıbışıq düşmüşük. Bir dəfə Balakəndə bir halıs 7-8 il bundan qabaq paraşüt ulanışım oldu. Orda deyələdi ki, təyyarə qalxır meyən hündürliyə 1500-ə, arxandan təpiyi vururlar. Düşürsən pırt paraşüt açılır, enirsən. Dedim, amma nə zor şeydi. Mən idmançı olmaq istəyirəm. E, və başladım bundan məşğul olmağa, baxdım xarici də harda var? Ə, Rusiyada, Moskvada, Podmoskoviyada daha doğrusu. Yer tapdım və dostlarla belə oturmuşduq, danışırdıq. Bilet aldıq spontan, durduq, getdik, başladıq bundan məşğul olmağa. Və 2020-də artıq pandemiyada biz İspaniyada tutulmalı idik. Qardaşımın yoldaşı nə tər qaz verdi ki, bəs oturmuşam, şəkillərim var, matatsikl sürsən, paraşutla tutulanırsan, bəs bloyger ol. Amma dedim, bomba fikirdi. Niyə bundan qaba xıra gəlməmişəm, başladım. Başladım və çətinliklər ilə üzləşdim. Ondan sonra artıq başladı getməyə adamlar tanımağa və salam, oldum belə bloqer. Və <laughs> <laughs> bu təhlükədir də. Normal bir həyatım var. Səhər oyandırsan, səhər yeməyə girsən, işə girsən, axşam gərsən. Nə lazımdır bu 5000 metr yuxarıdan? O təcə t paraşüt tullanışı o ekstremal deyil də. Məsələn, avtomobil e, yarışlarında və yox motosikl yarışlarında qəzalar və ölüm hadisələri dəfələrlə çox olur, nəinki paraşütullanışlarda. Məsələn, paraşütullanışların statistikasına baxsaq, 1 ildə 11-12 nəfər ölüm hadisəsi olur. Yəni ölüm hadisəsi də bu o deməkdir ki, yuxarıda hoqqə verən adamlardır. Qalxır, bu axirincə dəfələdə bir dənə ölüm hadisəsi oldu, araşdırdılar elədilər. Yəni düşüb qırranı büzücünə o yana, bu yana, o yana, bu yana hə əncil olub. Baxıblar kameraya ki, problem özündədir. Hər yəni şey, vaxtında açmayıb. Ya e, açıb, açandan sonra başlayıb hoqqalar verməyə, paraşüt açılıb ilişməyə, ilişəndən sonra atçəbka getməlidir, atçəbkanı eliyib, rezinkada elişib. Rezinkanı özündən ayırmayıb. Yəni o professional idmançı idi, yoxsa həvəskar? Professional idmançı idi. Daha çox professionalların başına problem gəlir, yəni ki, həvəskarların belə deyirəm. Ümumiyyətlə hər bir işdə elədir və yarı maşın sürürsənsə, yarışı keçid edəndə yəni, ölüm şansın daha da yüksəlir. Dinincə getdim Balakənə. Oppandım, nə yaxşı şey idi də. Niyə? Niyə oppam? Bən isə ki dedi ki, gedəyop banaq. Yəni Balakəndə oturub yaxşı balla səhər <laughs> yeməyi qəna edib, təsəng geri qayda bilərsən də. Sən kimdiz ki, gəl çıx ora ki, bəs gedə yop banaq və ümumiyyətlə niyə səndə Bu ekstremə maraq var, nə üçün? E, birincisi dadına baxılmalı çox şeylər var ki, hər şey də yoxda çox şeylər var ki, dadına baxmağa dəyər <laughs> e, və onlardan biri də paraşüttur. E, ekstrem elə bir şeydir ki, hər birimiz məndə uşaqlıqda təyyarəyə baxanda desən, mən pilot olmaq istəyirəm, pilot olmaq istəyirəm. Paraşütçüyə baxanda yə, bütün mən bloqer olduğum dövr ərzində nə qədər məndən getmək istəyənlər var, heç biri də heç vaxt getməyib. Ancaq istəyənlər var. Hı -hı. Bir halda ki mən də dedim ki, mən istəyirəmsə gedim. Getdim, baxdım, orada belə bir şey var. E, niyə sualaldı, cavab olaraq mənə e, o drop zona deyirlər, paraşütlə tullanış mərkəzi. Onun e, həkimi var, həkimi deyir. Çünki hər dəfə tibbi yoxlamadan keçməli olursan, Hı -hı. hər gün tibbi yoxlamalardan keçməli Hı -hı. olursan, ora Hı -hı. gedəndə dedi ki, balada dayan orada dayandı. Bir gözlə yum yumdum. Burda nə yazılıb? Cəy bu tərəfə, cəy o tərəfə, hamısını dedim. Nəbizadə hamısını ölçdü, qayıtdı dedi ki, sən xəstələnmisən belə. Düdü məndən danışsın, turp çubuğlanam, indi xəstələnmə. Deyir, yo, yo, xəstələnmisən belə sifətdən eləyir. Sən o xəstə deyiləm. Deyir, yo, sən səma xəstəliyinə tutulmusan. Yəni ora bir dəfə gəldin, tullanış elətdinsə, həqiqətən səma xəstəliyinə tutulursan və sonradan gəlsən ki, böyrəyimi satıb tullanışa buraxdım, pul uçub. <laughs> Biz Elçin Abbasovun muzeyində olanda o fizika ilə bağlı Ə, həm də bir mistik tapıntı görürdü. O fikirləşir ki, bütün o fiziki qanunları ə, yuxarı ilə ba bir bağlantısı var. Eyni şeyi musiqiçilər də deyir də. Deyir ki, mən bu musiqini eşidirəm və bir göylə bağlantı yaradıram. Sən indi göyün özünə gedirsən. Nəsə var orada? yuxarı hər kəs zarafat edir ki, Allah daha yaxınıqdır. Da biz hmm. yuxarı qalxanda eyni zamanda da daha tez uzaqlaşırıq yerə düşəndə. Çünki 4 <laughs> kilometrdən 1200 kimi hər adam 55 saniyə düşmür. Hə, ən tez yaxınlaşıb ən tez uzaqlaşanlardandıq. O müddət ki var, o 55 saniyə. Bütün həyatı dərk elədim, başa düşdüyüm vaxt. O yuxarı dan aşağı gələnə kimi. O yuxarıya yaxın olmağın hmm. o qədər də belə hissini yaşamamışam. Necə ki yuxarıdan aşağı düşən o periodda hiss yaşamışam və o 55 saniyə insanın həyatını çox tələşir. Məndə indi 76 tullanış var, amma adamlar var ki, məsəl bir tullanış eləyirlər və yaxşıdır adam tullanış eləyir, nəvəsidir, nəticəsi əgərbsə hamısı gəlir şampanuz dadaçırlar. İstəyirlərdim bunu göydə 300 metrdən o qışqırığı hiss olunur düşür aşağı. Onda bütün bu tullantıları lib qutardan sonra gəldim Bakıda maşın sürəndə işıq forda dayandım. 60-dan düşdü 55 saniyədə svetoforda gözüm belə ilişti qaldı ki, yəni bu 55-dən aşağı düşür, mən svetofordayam. Sadəcə dayanmışam. Amma 4 kilometrdən 1255 saniyə düşmüş oldum. Və orada yaşadığım həss, həmin də svetoforda yaşadığım vaxt bir ömür boyu hər bir adama danışacağın bir şeydir. Hər dəfə də danışıram. Bu dostlarımız var idi, var ki, hansılar sondadan gedib, tandım, tullaniş eləyiblər və başlayıblar danışmağa ki, super istərdilər. Onlar da xəstələniblər. İndi onlar da tullaniş eləmək istəyirlər. Yəni ona görə çox-çox məsələlər görərdim, heç olmasa bir dəfə, miccə dəfə. Tramp planı da var. <laughs> Tramp planı, Tramp onda çox şeydir. <laughs> <laughs> Həm də otpanmağın <laughs> yaxşı. Sənin üçün qorxu nədir? ə qorxu bayaq bir dəsci gündə bir serialda da tanımışam. Çox iyrənci serialdı The Boys. Bilmirəm baxmısınız, baxmamısınız. Yeah. Orda bir dənə gəşən bir söz deyir. Deyir, ə, cəsarət qorxmamazlıq demək deyil və cəsarət qorxunu dəf elib, qorxu ola-ola bu işi görməkdir. Yəni biz paraşutla tullanışa gedəndə də mən hardasa 38-ci tullanışıma kimi Hələ də qorxu içimdə var idi. Yəni o qorxu ilə mən gedirəm, o qorxu ilə minirəm. Sadəcə təyyarədən çıxanda o qorxu itir. Yunus sözü Yavuzun şeiri yadıma düşdü ki, mənim qorxularım cəsarətdidir. Bəli, Hı. çox şey. Yəni əsas məsələ budur. Yəni mən mototsikl ilə da tur edmişəm, Azərbaycan turunu eləmişəm, bütün Azərbaycan gəzmişəm mototsikl ilə, tək gəzmişəm. Bu solo moto tur ideyası gelmişdi ağlıma ki, hər kəsdən uzaqda olum tək sürüm özüm özümlə söhbət eləyim. Necə keçdi? Çox möhtəşəm. Həqiqətən özüm o qədər maraqlı adam olum adamlıyam ki. Özümə ləzzət. <laughs> heç zor sit yoxdur. Özümə özüm özümə ləzzət elədim. Tənhallıq. Hə, tə, ondan sonra məndə başladı ki, yəni kino varsa, dosta tanışa zəng edirəm, hərəsinin işi varsa, tək gedib popkorn alıb, ya oturub filmə baxa bilərəm. Normaldır, qarşılayıram bunu. Çünki özüm özümə danışıram, deyirəm, gülürəm. İndi bilmirəm ki, Zafreyanın bir növ şey <laughs> üst əlaməti də yoxsu yox, amma həqiqətən özüm özümdə xoşbəxtliyi orada hiss elədim və bununla da hamsi getdi. Bizim sosial mediada indi belə baxanda bloqerlərə ya da ümumiyyətlə də dost-tanış paylaşım eləyəndə Azərbaycan ya, eee, filosof kimi görünməyə çalışır hamı. Ha. E, ya e, bu məşhur indi Azərbaycanda da başlayıb da, milyon olmadan milyonlu necə qazanmaq olar elə dəstlər, və vəsidlər verirlər. Ya sən isə daha çox əylənirsən və gülürsən. Bir əylənən və gülən adam kimi belə müşahidə edəyəndə Biz Azərbaycanlılar əyləncə ilə məsafəmiz necədir? Biz ümümdə əylənə bilirikmi? Ya da əylənən adamları sevirikmi? Biz ümumiyyətlə əylənən adamları sevmirik. Yəni özümdən bilirəm. Düzdür, bir izləyici kütləm var. Onlar bir çoxları səvsə də yenə neqativ çıxacaqdır. biri çıxıb deyəcək ki, "Hə, ondan sonra oturardım, filan işlə məşğul olaram." Hə, olur elə. Hə, olur. Yəni o da elələrlə də çıxır ortalığa. Boş-boş pula hara haş deyəsən onunsa çasıba əl tutardın kimi söhbətlər gəlir çıxır izah eləyə bilmirsən ki qardaş mən 1 il ömrümü çürüdürəm işləyirəm ki bütün o pulları yığım ki yedim tullanış eliyimdə. Yəni hami istəsə normal hami üçün bəsdir. O bu olur. sən belə deyirsən. Bu o heyət yazanın e, gördüyü bir hissəs də, görmədiyi bir hissəsə hmm. haqqında bir Əlbət rəy verir. E, problem odur ki, sosial şəbəkələrdə rəy yazanların onlar həyat görmədiyi, bələd olmadığı. Sənə bilirəm ki, mən bu paylaşımdan sonra hal-hazırda nə edirəm. Əlbət yəni bəkcə e, verirəm. Çünki öyrəşiblər hami gedir, bir dəsə çəkdirir. Bu gün mən on dəfə hə? 70 sevindirdim, nəbirin falan yerə. Bunu göstərəndə təbii ki, hamı elə bilir ki, sən göstərməmsənsə, deməli eləməmsən. Əlbəttə. Yəni bizim bu bloqerliyə başlayanda 2020-də mən başa düşdüm ki, Azərbaycanın da bloqerlik səviyyəsi çox-çox aşağıdır digər yerlərə nisbətən. Çünki e, bizdə nə gəldi blogger olursan sən, yəni səhifən var, izləyicin var, vissiyo, hər şeyi paylaş keçsin. Sənə blog blogger deyirlər, amma blog nədir, o sənət nədir, onu nədi, bilənlə yazdı. Məsələn, mən özümdə hərdan o qarışıqlıq eləyirəm, amma o, özüm o səhifəmdən sonra başlayıram iyrənməyə də çünki e, mən ekstrem blogger gedirəmsə mənim işim ekstremdir. Yəni düz olmalıdı. Düz olmalıdı və bunu üstündən gedilməlidir. <laughs> Düzdür, stories biraz başqa gürdür. Stories indi mən hər dəfə paraşutla tullana bilmirəm. <laughs> bunun üçün də Moskvaya getmək lazımdır. Burdan <laughs> da oturursan, bir gedirsən təyyarə ilə. Amma tullana bilmək üçün bir bədən sağlamlığı lazımdır. O da əslində sənin işinin bir parçasıdır da. Sən Bəli. düzgün qidalanmalısan ki tullanananda sənin ürək tutaq ki, sağlamlığın yaxşı olsun. Mütləq ürək sağlamlığı, yəni bir də çeynlər, əsas çeynlərdir ki, uşaqlıqda çıxıntı olmasın. Çünki paraşutu açacaqsan, qolun sallanacaq, endirə bilməyəcəksən. Bu da əsas məsələlərdən biridir ki, əgər çıxıntı varsa, heç kəs getməsin paraşutda. Bu əks göstəricilərdən biridir. Bəli, bəli. Hansı ki, düzdür, tandemlə tullanış edəndə özün endirmirsən, instruktor, yəni tandem 2 nəfərin tullanış eləməsidir. Bir professionalı bağlayırlar səni onla da bağlı biraz zarafatlarımız olub bizim. Hansı Hı. ki, təzə-təzə gələndə, birinci dəfə gələndə bir tandem instruktor var idi. Hop, deyir ki, birinci tullanış budur. 7 mərhələdir, bir də 0-cı mərhələ var da. 8 mərhələdir. Biz onu tullanış eləməliyik ki, sonra tək icazə verilsin tullanmağa. Bir də onda belə buğu burma dayı var, Hündür. Gəldi, və bizim hərəmiz 3 nəfər idi, Azərbaycanlı getmişik da tandım tullanış mənə düşdü bu götürdü yuxarı 4 kilometrə çatmağa yaxın belə bir şey də gəlib şapçıq da verildi <laughs> və sassisə kimi dayanırsan belə o nə deyir məcbursan eləyəsən hə deyir gəl otur burada dizlərin göstər sən hə yaxşı gəldin tük oturdun dizlərinə götür tap tap bağla sən əllədin ayaqları arala bunu elədin bura ha vəsə ha, hazırsan hə hazırsan belə səni qalxırsanda belə oğlanla qalxır. Sən aparırdı. O aparır, hə, aparır bildiyiniz belə aparır, gətirib qapınlağına. Sən də baxırsan, Allah, mən nəyəyirəm? Beyin deyir ki, niyə lazımdır bu? Hmm. Bəlkə evə gedək. Sonra deyir ki, 4 kilometr endirlikdədir, hansı evə indi gedəcəyik? Kişi çıxır, düşürük, yaşınca nə enirik. Gəlirik ki, so bir də istəyirik. Bir də istəyirik, bir müddət keçir. Mən hardasa 50-ci tullanışı eləyəndə, tullanış elədim, orada türkçülərlə tanış olduq biz. Onlar da gəldilər bu seyir toyunu görməyə və oradan keçəndə həmin tandığım instruktorun gördüm. Gəldim, yaxınlaşdım, onun qoluna belə vurdum. Deyirəm ki, sən deyirəm, gecənə kişi san atamdan sonra kilsənin qucağımda oturmuşam <gülüyor> məni. O da vaxt belə deyir, beləsin məhəlləyə heç gəsməyib. Ya Rusiyaisən, Türklər də gələlər. Yəni bunun paraşütdən hopmağı üçün məsə o 4 kilometr, 5 kilometr üçün Am mütləq ora getməlidir. Məsələn, Azərbaycanda, Türkiyədə və ya bunu eləmək mümkün deyil ki. Azərbaycanda hal-hazırda yoxdur. Bir dəfə Balakanda var idi, o da ki, desant paraşütü ilə tullanış edirdi. Bilmirəm, Hı. indi heç kəs boynuna götürmək istəmir, riskdən uzaq olmaq istəyir. Əslində risk burada yoxdur da, sadəcə təhlükəsizlik qaydalarını düzgün şəkildə aparan bir qurum olmalıdır, bir Hı -hı. adamlar olmalıdır, yetişdirmək lazımdır ki, bunu hava idman növləri çox populyardır. Məsələn, aerodinamik boruda hərəkətlər göstərirlər və Olimpiya oyunlarına salınacaq bir idman növünə çevrilir. Hansı ki, bizdə aerodinamik borunu bu Çerknefestə gəldilər, qoydular. Həm gəldi, Hı. orada instruktorlar belə qoymadılar, çox uçasan, elə əlindən tutdular, elə eddilər, buraxdılar, getdilər. Amma Hı. biz məsələn aerodinamik boru düz bahalı idman növüdür amma xəstələndinsə o idman növünə gedəcək. Yəni başlayacaqsən yarışlara qatılmağa, gedəcəksən. Neynirsən ki o idman növündə? Göydə hərəkətlər və elə s. Elə bir ki, göydə hərəkətlər yox, paraşutdan uçma imitasiyasını yaradır. Altında böyük bir pər var, pər başlayır fırlanmağa və sürətlə başlayır səni qaldırmağa. Yəni məsələn 180 qoyurlar ora, sən uzanırsan, başlayırsan onun üstündə uçmağa. Sonra bədəni nə qədər həcmini böyüdürsən, balacalaşdırırsan, ona uyğun olaraq qalxırsan və yaxud enirsən. Yox, yarışmada bəs nə olur? Yarışmada da başdılar baş-ayaq fırlanmağa, nə bilim yerin ha, texnika nümayişi. Texnika nümayiş etdirirlər, bəli. Hər hansı bir hərəkətlər nümayiş etdirirlər. Elə olur ki, 2 nəfər girir, 4 nəfər giriş eləyir, başlayırlar sinxron hərəkətlər eləməyə, sinxron hərəkətlər aparmağa. Yəni bu da maraqlıdır, çox çox maraqlıdır. Onda belə çıxır ki, biz Balakəndən başqa, orda 2 metr hündürlüyün fonunda qaldı. E, orda 1500-dən tullanış olurdu. Sonradan bağladılar, tamamilə bağladılar və indi yoxdur. Niyə? E, bilmirəm. Mən eşitdiyimə görə oranın direktoru həm də pilot ürək tutmasından rəhmətə getdi və ondan sonra dayandırıldı. Adamı niyə bağladılar? Əm, həda. Yəni bu, indi paraşüt. Onda paraşüt tullanmağı öyrənmək üçün mütləq xariciyə getməliyik. Mütləq xariciyə getməli və mənim qarşımızdakı ən böyük çətinlik məs bundan ibarətdir. Mən ora 76-nı yazanda burada ürəklə deyə bilərəm, amma orada yazanda utana-utana yazıram. Niyə görə? Çünki onlar hər 5-ci gün işdən çıxan kimi gəlirlər dropson. Bir də bazar günü geri qayıdırlar. Yəni adamlar hər həftə tullanışa gedir. Biz ildə bir dəfə və yaxud 2 dəfə getməliyik xariciya. Ordan xariciya da onlar dropson da o qədər uzaqda yerləşir. Gedirəm, düşürəm Moskvaya. Moskvada qatardan 2 saat. Qatardan sonra düşürəm taksiya, elktrichka. Elktrichkadan 3 saat. 3 saatdan sonra taksiya otururam, 20 dəqiqəlik yoldur. Gedirəm, çıxıram or. Bildiyiniz bir badımcanlığa gedib düşürəm o düşdüyün Hı. yerdən də o tərəfdən harasa getmək üçün 20 dəqiqəlik taksi ilə hərəkət etməlisən. Bir də belə zonadır. Harda ancaq yirsən, içirsən, yatırsan, tullanış edirsən. Və bu adamlar da hər il, hər həftə ordadılar, əyləndilər. Nə o şeyləri artır bəs, ə, kilometrajlar artır yuxarı ə hündürlüklər, yoxsa həmişə elə 4 dənə hop barsan, 5 dənə. Məsələn, dağlarda belədir, hə? Yəni sən qalxa bilirsən Himalayaya, qalxa bilirsən Kilimanjaroya və ya Bazar düzünə və s. O ə, paraşütda tullanmaqda necədir? Bunun maksimal həddi varmı? Ə və siz artırırsınızmı bunu? Yox, burada maksimal hədd yalnız bir dənfəldir. Yəni birinci 6 metrdən danışırıq. 6 metr hündürlük ölçəndir, qola bağlanır və hündürlüyümüzü oradan bilirik ki, hansı hündürlükdə nə əməliyyat eləməliyik və o nətar 0-dan başlayırsa 4 də saat əqrəbi nətar 12-dədirsə 12-də yekunlaşır. O 0-da başlayır, 4-də yekunlaşır. 4 kilometr. Yəni ən ideal nöqtədir tullanış üçün. Düzü qalxır 4-dən 2-yə, 4-dən 3-ə. İdmançılar yarış əsasında, məsələn, rekord vururlar. 200 üç tənəyyarə, 4 tənəyyarə vertolyot helikopter qalxır. Oradan çıxdılar 200 nəfər bir-birindən tutulurlar, bir ulduz göstərilirlər göydə. E. Hə o 5-beşə qalxır bəs 5500-a qalxır. O vaxtda e, oksigen trubichalarından nəfəs aldılar. Bircə 10.5500-a qalxırlar. O da ki, yəni gələy rekorda hazırlaşırsan. Amma belə standart 4.100 litrdir. Hə, bu oksigena görədir də onun. Rekord bəs kimdədir? E, Rekord Amerikada da olur, Rusiyada da olur. Onlar yarışırlar həmişə bir-birilə. Ə, axırıncı dəfə ruslar hansısa rekoru vurdular. Keçən ildirsə vura bilmədilər. Çox, çox düşdülər üstün amma vura bilmədilər. Səncə onda bizdə niyə ekstremal idman növlərinə bu ə, avtomobil ekstremal idman növü olsun, drift və ya digərləri olsun, Də. ya hava, ya xizə və ya, fərq eləmaz. Niyə görə bizdə ekstremal idman növlərinə belə həvəs yoxdurmu deyim, şəraitmi yoxdurmu deyim? ə bildiyim qədər onun reklamları da ucuz deyil. Yəni əgər orada geymində bir reklam yerləşdirsə, çünki tamaşaçıları var da. İnsanlar həmişə belə o ölümün ə, astanasından geri dönən adamları izləməyi sevirlər, çünki hər an bir fəciə baş verəcəyini və onu bir dənə oha dopamin hormonu verəcəyini düşünəllər də. Niyə biz də bu təbdi deyil? Birincisi ona görə ki, bizim adamlar nəyinsə dadına ancaq bir dəfə baxırlar. Yəni bu normaldır. Bir dəfə nəyisə eləyir, sonra deyir ki, qəqə baş şeydir. Götür o kababı, gedib beşədə çəkək bir oturaq gəşən yerə çıxaq gələk. Səhər xaşa getməsəm bu başqa şeydir. Ee, ona görə də, yəni mən bilirəm ki, özümüz də aerodinamik borunu düzəltməyə fikrində düşəndə, yəni gətirmək fikrində düşəndə, birincisi hesabladıq gördük bahadır. İkincisi kütlələrini başladıq baxmağa ki, adamlar bir dəfə gələcəklər və salam. Ya yəni, Rusiyada, Türkiyədə və başqa digər yerlərdə adamlar idmançı olmaq üçün can atırlar. Ki mən bunun idmançısı olum. Nəzər rəqsə və yox idmana gedirlər. Bu da bir idman növüdür. Gəlirlər onla məşğul olurlar. Çoxlu pul töküllər düzdür, amma məşğul olurlar bununla və bundan həzz alırlar. Amma Azərbaycan da yoxdur. Adicə xizəyi götürsək, snowboardu götürsək biz gedəndə çox tək tük adamlar gəlir ki, bütün ekipnə, hansı -hə. ki, həvəsdidir. Qalanları hamısı cinsizə falanda, filanda və ya bəyəuxud da kabloqda zətdə gəldilər ki, bir dənə qalxın dağın başındə bir dənə çay içim düşüm aşağıda. Yəni, yəni öz dostlarımdan da var belələr, hansı ki, hələ də snowboardun üstündə qalxa bilmirlər. Hop, bunun şey. olmaması ilə bağlıdır. Biz, məsələn, e, Turanla biz münasibət bildirmişdik o hobi məsələsinə. Çox güman ki, uşaqlıqdan uşaqlara sərbəstlik vermirlər deyə bu olur da. Uşaq tapmır özün ki, bu futbol Bəli. sevir, basketbol sevir, yoxsa gəzəyimi lazımdır. Yoxsa göy üzü eyni göy üzü, qar eyni qar. Çox-çox razıyam sizə hobbi ilə bağlı. Demək, e, belə deyim, indi verlişə anam atam da baxacaq. Həmişə bir zarafatım var onlara. Diz anamı xətrilədər, amma şağlıqdı olub. E, papa, mama sizi çox istəyirəm, sevirəm. <laughs> Öncedən deyim, danışmamışdan qaba. Demək, məsələn nə yerdədir, bir zarafatım var idi ki, Mən uşaqlıqda həqiqətən futbol oynamağı çox sevirdim və qapçı dayanırdım. Çox sevirdim. Gəlirdim, dizlərim qanın içində idi, amma o topu çıxartmaqdan ötürü canımı verirdim də. Evdəkilər də gördü ki, bu məhəllə-məhəllə yarışlarda qatılmaq istiyi. Hə. <laughs> məhəllə-məhəllə yarışmalarda həmişə mənə gəldilər, evdən çağırırlar. 6-cı sinifdə oxuyurdum, 11-lərlə yarışlarda qapçı dayanırdım, öylüyordum. Gördülər, "A, bu uşaq futbolda yaxşıdır" və bunu bilə-bilə apardılar, məni qoydular Qarmon məktəbinə. Hə. Məktəbdə gözlədim, he? qolları içirib aparıb qoydu məni neftçiyə. Yəni getdi qarmona. Qarmon məktəbində. Bəli, mən 5 il qarmonu bitirmişəm. Düzdür, axırda da hansısa mahnını ifa edib yerdim orada. Muğamı bir də nə özüm ağlıya ağlıyı ifa elədim. 3 manatdan ikisini çaldım. Diplomum da var, qarmon diplomu, amma futbola getmədim. Yəni <laughs> <laughs> hamısı aslıdır ki hobinin olmamasından və mən e, bir müddət çox utandım o ruslar skaydaiverlərinin içində, təkcə ruslar deyildi, orada bir çox ölkənin nümayəndələri var. Çünki skaydiving elə bir yerdi ki, Yeni Zelandiyadan gələn adamlar var, Fransiyadan gələn, Çindən, Yaponiyadan gələn adamlar, hamısı bir yerdədir. Biz oturub adamla burger yemişik, bir gecə söhbət eləmişik, ancaq Google Translate-in üstündən. O inglis dilində danışa bilmirib, Çin dilindən başqa heç bir dildə danışa bilmir. Biz də təbii ki, Çin dilində danışa bilmirik. Google Translate-lə belə söhbət eləmişik əməlli başdı. Yəni orda onların içindən söhbət çıxdı. Bir qız qatı dedi ki, "Mən özümə hobbi tapmaq istəyirdim və 100 dənə qobbi yazdım. Hansılar ki, Rusiyada var və birinci dərs pulsuz." Mən başladım getməyə. Rəsmin karandaşdan olan rəsmi, yağlı boya ilə olan rəsmi, neftlə olan rəsmi. Hər cür nə hoqqalar çıxırsa, yoga belə dayanmaqla, belə dayanmaq, meditasiya, çakra açmaqdan tutmuş, hər şey kimi yazdım. Başladım birinci dərslərin pulsuzların hamısına getməyə. Getdim, 5 dənə sevdiyim şeyi tapdım, onlarla başladım məşq eləməyə. Yəni onlarda layiqdir o. Hə, 3 dənəsini seçdim və onlarla indi davam eləyirəm. O qədər keyf aldım. Belə beynimə baxdı. Gəşən yaldı. Mən Mən də dedim ki, "A mən də bu ekstrem idman növlərində, <laughs> bu şeylərdən <laughs> məndə qocalanda nə ola? Oran buram tutanda paraşutla, motosikl sürməyəcəm, hmm. eləmirəm. Paraşutdan atılma işi eləməyəcəm. Bəs nə edim?" Məndə bu şey taxta ilə oyma işlərini çox sevirəm. Baxdım, gördüm ki, bir qarajım olsaydı yığardım. Ha, yadıma düşdü ki, qarajım yoxdur, yığa bilmirəm. Hmm. Alternativ nə? Dəri Dəri ilə başladım, dəri aldım, başladım deşənlər almağa, iynə, sap, mum aldım, başladım tikməyə. YouTube-a baxdım, başladım tikməyə. Dəridən nə sə tikirəm? Dəridən, bəli, portmonet tikməyə. Çox ləzzətli bir, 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 bir şey idi. Bir dənə beynim orada sakitləşdi. Demək, mürdəşmaq üçün bir dəfə yazdım ki, əyri-üyri bir şey tikdim. Yazdım ki, "Made in Padova". Hə, uşaqlar <laughs> çox like elədilər və mühür zakdı sifariş elədim. "Made in Padova by Fuad" baştan vurmağa öncə dost-tanışam gəlirdi kimlər üçün tikildi? Hamsa handmade-dir. Hamsa handmade-dir. Hətta Instagram-ımda belə qoymuşam wow. video şəklində. Bir dan adam istirahət eləyir, o ki riyaziyatı riyaziyatı dərinin üstündə tətbiq eləyirsən. Ki bunu qatdalayanda nə qədər artıq olmalıdır, necə olmalıdır, bunu kley eləyəndə nə qədər olmalıdır, burdan kəsəndən sonra necə olacaq, burdan knopkaların duracaq yerləri hardadır? Həmişə riyaziyatdır və xəttkeş ölçülərdir ön üstündə çəkdim elədim, çıxartdım, başladım tikməyə. Beynimə rahatlığın o anda tapdım ki, əlimdə 2 dənə iynədir və belə taxtadır, dərini keçirmişəm taxtıya. Burdan salıram, burdan çıxardıram. Bir dənə yəni, deyirəm ki, sağdan aşağıda, soldan yuxarıda. Sağdan aşağıda, soldan yuxarıda. O kres va kresdir. Hə. O onu tikməyə də ötürür. Yəni 20 dəqiqə mən ancaq eyni sözü demişəm də, o meditasiya eləməyib. Hmm, hə. Hə önülün levella çatmaq üçün <laughs> mənə o lazım idi. Və gördüm ki, həqiqətən hobi e, çatışmazlığıdır. Yeni gəlirik, təzədən uzaqdan gəldim, amma həqiqətən hobi çatışmazlığıdır və ona görə məhz ona görə də burada e, hər hansı bir ekstrem idman növləri ilə bağlı nəsə açmırlar. Birincisi, adamlar öyrənmək istəyir, istəmirlər. Dildirlər gəldim tez bazar həlliyim, əməllik deyil, tulluyum, çıxım gedim. Məs buna görə bəlkə də Bəlkə onun monetizasiyası yoxdur. Yəni mənim gəlirim nədir burada? Yəni hobi ə, daha yaxşı məşğul olarsam o sənə həmdə gəlir gətirə bilər. Bəli. Bunu bir çoxları anlamır. Çünki bu uzun vaadədə tükələr demiş. Yəni uzun ə, məsafədə olan bir şeydir. Yəni dərhal bu stəkanı düzəlddim və satım 5 man pul mə aldı. İnsanların çoxu bunu düşünür bəlkə də. İkinci bir məqam bu validenin əsasına düz toxundum. Çünki ə, Sovet dövründə insanlar mütləq qaydada ya kolxozdə işləməli idilər, ya da ki zavodda işləməli idilər, fabrikdə işləməlidilər. Buna görə insan qüvvəsi lazımdı. O insan qüvvəsi də lazım olan şeyi əmək şeyi almalıdın. Yəni sən torna da işləyirsən, nə bilim dəmirdə işləyirsən və ya tikirsən. Və salam, çünki sən bir adam çıxsın yerinə konveyer kimi Aynı, yerinə digər. başqa bir adam otursun. Orada da hobi, uzaqbaşı, ya tennisə gedə bilərsən, stolüstü tennis, zavodların hamısının stolüstü tennis var idi. Ya musiqiyə gedə bilərsən. Ya boş vaxtın qalarsa idmana gedərsənsə super bir şeydir. Digər halda isə insanlar bunu belə ya, hobi mədəniyyəti deyilən bir şey yoxdur. Yəni əgər siz desək ki, məsələn Səhərlər qaçmaq məhəbbətimdir deyər ki, yox niyə qaçırsan e, səhərlər? Bu nə bu nə hobbi idi? Niyə özünlə şey Amerika kəşf edirsən də? Yəni qaçmırdıq, ölmürdük ki. Hmm. Bəli, bəli. Bu dəriyə keçit. Sən onu xanımın dediyi kimi belə şeylər yazdın? Bəli, mən 100 dənə yazmadım. Aha. Mən internetdən sadəcə kişilərin 100 hobbisi başda məlumat verməyə çıxdı. Bir neçə saytda, birində 50 çıxdı, birində 20 çıxdı, birində 100 Hı -hı. çıxdı. Başladım hamısını bir yerə toplamağa, yuxarıdan aşağığa başladım baxmağa. Gəldim bu tərridə dayandım və monetizasiya bölməsinə gələndə çox maraqlı bir iş oldu. Mənim yan vaxtdan sonra dedim ki, hə, bunu monetizasiya eləməliyəm. Çünki ə, ölkə daxilində məndən istəyirdilər, amma mən bunu ucuz qiymətə satmaq istəmirdim. Məndə bir içimin drive lazım idi ki, bunun keyfini başqa nədən tutum. Başladım Kofgan Etsy-də Kofgan brendi adı altında bir dükan açdım və başladım orada satış eləməyə. İndi kimi 41 satışım var. Onun 38-i Amerikadır. Sonra Avstraliya, Yeni Zelandiya satmışam. Portmone idi yoxsa başqa bir əlçək idi? Sadəcə balaca portmone, düzdür. Özüm üçün mataçkıl üçün sumka tikmişəm, ayağa bağlanan bir dəridən hmm. sumka tikmişəm. Amma ora satdığım balaca portmone idi, bir cür portmone idi və Bir də belə üçbucaq qəpiq qoymaq üçün hər hansı tərəfdən açırsan açılır, yığırsan belə üçbucaq SSR dövründə nənələrin cibində var idi. Sən onu açdın, kaşloku açdın, əl açdın, onu çıxardırdı, qəpiyi verdi. Onun kimi bir şey idi və qəşəng də satıldı. Qəşəng satıldı, baha qiymətə qoyurdum, alırdılar. Bütün ilazə o poçta aparırsan, kaşloku qoyursan, portmaneni qoyursan, yazırsan, Amerikaya göndərirəm, flankasa, flankasə, US ünvan yazırsan, 5 manatda qoyursan, göndərsən ora. Ordan ki baxırlar, review yazırlar, sənə отзыv yazırlar. O əvəz olunmaz bir hissdir. Həqiqətən deyirsən ki, hə, mən bunu elədim. Ə, bu masa sikltdəndirsən ki, getdin Azərbaycanı gəzdin. Bunun bir hazırlığı olur da, çünki bir evdəki dələ demək lazımdı ki, mən gedirəm, nə çəkin olmayacağam, hə -hə. uşaqların sağollaşırsam, ora <laughs> yolu hesablayırsam. Bəli pulu hesablayırsan, mənəvi olaraq da hazır olmalısan. Necə başladın, necə planladın? E, mən bir dənə e, Kuraynalı var idi, ona baxırdım. O Solo Moto tur eliyirdi. Dünya, yəni Kiev-dən çıxıb e, Sydney-ə 90 gün ərzində ortada mototsikli, nə bilim, cəmiyyə qoyurdu. Çoxdu və tək gəzir adam. Pakistanda azadlıq güllə atıllar arxasında çox mükəmməl bir şeydi. Və Aleksey Karovin. E, və Onun videosu mənə çox yaxın gəldi. Niyə görə başqa motovlogçular ancaq çəkirdilər? Ba, getmişəm, falan yer belədir, falan, falan kəslər burada bunu yeyirlər. Bu isə yol boyu keçirdiyi hisslərdən yazırdı. Və ancaq ondan eləyir, heç kəslə danışmır, yolda bir-ikidən başına hadisələr gəlir, onu danışır və ancaq hisslərindən danışır. Mən dedim ki, mən bunu eləyəcəm. Dedim, evdəkilərlə sağollaşdım uzandım. İndi özümdən danışmalıyam. Gedə gəldi, çıxdı. Budan yəni, Fuad çardan çıxdı, dedi, "Və sə öləcəksən. Sə bax, sən çıxacaqsan, öləcəksən. Beynimiz həmişə ancaq neqativi bizə verir." Yəni bu hə... müdafiə şeyinə keçir. Bəli, hə? müdafiə rejimində keçir. Mən paraşutda da belə olub, digər yerlərdə də belə olub. Yəni o cəsarət vaxtı gəlir. Beynimdə məsələn səhər kimi yatmamışam hansı ki mənə yuxu lazımdı çünki motor skill reaksiya tələb eliyir və ə, önəmli faktorlardan biridir ki, uzan bir uzun bir məsafəni qət eliyirsənsə, yorulmusansə dayan istirahət elə. Çünki reaksiya düşəcəyə aşağı və ölümə təhlükəən daha da çoxalacaq. Ondansa istirahət elə ki, həzdə qalasan. Ə, və başladım səhər kimi yatmadım. Durdum dişimi yuyuram, beynim deyir ki, bax qalacaqsan, öləcəksən, bəlkə bunu götürəsən, bəlkə flanş şey, bəlkə bir dənə pint götürəsən. <laughs> necə insanları razı salmaq olar ki, mən gedirəm Azərbaycanı gəzməyə. Ə, evdəkilər necə? Ha, Onlar öyrəşmişdilər, istəklər, planlamalar. Bu işdəki pul. pul, pul ən ə, lazımsız bir şeydir bu matatçıqla gəzməyə. Yəni oturursa mən qarqadalı yemişəm, gəzmişəm, yəni getmişəm sadəcə qarqadalı yemişəm ağaclardan nəsə vurmuşam. Onları saxlamışam motatsiklə baxın. Tummı çırtdamışam videolarım da var. Yəni belə wow pul xərçləməmişəm. Gedib gəlmişəm ancaq benzinimə gedib. O da ki motatsikl yazığı da nə 3 litr yandırırdı köhnə mənim motatsikl. Və onla gedib gəlirdim. Toplasan heç 30 manat getməmişdı. 20 manat falan bu qədər bu civarda pul getmişdi. Yəni ona pul lazım deyil, amma bu razı salmaq məsələsinə gəldikdə mənim izləyicilərimdən, dostlarım kim ki birinci mənə dəstək olublar, izləyiblər. Mənim həm də şirkətim var və sifarişlər mənə verəndə həmişə soruşur. "Sən para alışından tutunursa nə vaxt gedəcəksən?" deyirəm ki, avqustda. <laughs> Fikirləşir ki, avqustda kim təhfil verə biləcəksən? İşidirəm, hə, deyir, həqiqətən, vəsə. Onda sifarişi verdiyinsə, <laughs> birdən gedərsə öylərsən eləyirsən, sifariş yarımçıq qalar <laughs> deyə o zarafat eləyirlər. Amma evdəkilər çox-çox öyrəşmişdilər. Düzdür, zəng eliyirlər ortada və mən də onların nigaran qoymayım deyən oğlum üçün bir challenge elədim və challengeum nəyə ibarət idi? Hər rayonlara gedəndə məsələn arxada yazılır qədəbək dayanmışam, video açıram, video çəkirəm ki, Raul, Papa Gerharddadır. Gədəbəydən sənə salam göndər. Bunu deyirəm. Quba-Qubadan sənə salam gör. Qusadan sənin salam göndər. Və bu toplan başladı yığılmağa. Üzümə ləzzət elədi. Hər dəfə də uşaqla danışırdım, evdəkilərlə danışırdım, mənim Papa ilə danışırdım, amma bir gün gedib gəlirdim belə. Ə onda belədir, sənin biznesin sən olmayanda da işləyir deyəsən, bunu eləyə bilirsən də, rahatsan. Çünki bu deyə baxanlar deyəcək ki, nə var he, mən 8 saat işləyirəm, mən hava vaxt Bakıdan gəl, ordan oxbanacam. Deməli, bu mə, pul nə qədər də önəmli deyilsək də, biznesin sənin fonda işləyə, sən olmasan, motosiklet sürsən belə, paraşütdə olsan belə, o işləmək iqtidarındadır da, deyilmi? Əslində mən bu biznesə yeni keçmişəm. Nə? Mən Microsoftun partnyoruyam, data biznes analitikası və süni intellekt üzrə və Əsas gəlirim həmişə başqa yerlərdə işləməklə idi. Yəni böyük şirkətlərdə işləmişəm, departament rəhbəri və dövlət qurumları olub ki, onlar orada işləmişəm. Xorvatiya şirkəti var idi, orada işləmişəm, departament rəhbəri və əsas gəlirim ordaydı. Çünki mən mütəxəssis olaraq. Amma bir dənə söhbət var idi, deyir ki, məni altıncı günü 6-dan sonra işdəmirdim. İndi şirkətim var. İstəyirəm 6-dan sonra qalıram, istəyirəm bazar <laughs> gündə gəlirəm, altıncı gündə yəni. <laughs> İndi məsələn, məndə hər bu vəziyyətdir. İstəməklə deyil, iş mənsiz demək olar, getmir. Mütləq mən olmalıyam və arada altı bazar işçilərə istirahət verəndə özümə də istirahət verirəm, həmin vaxtda əkilirəm. E, eyni zamanda mənim üçün həyat prinsiplərindən ən vacibi balansdır. Balans iş, ailə və özün bu balansı qorumaq çox vacib bir şeydir. Bizim e, mənim özüm elədiyim bir şey var idi da, ailə günü deyirdim. Mən müqəddəs ailə günü, bazar günü, müqəddəs ailə günü bizdə hesab olunur. Yəni Biz hər beşa ailəyidik. Bazar günü kim zəng eləsəm biz ailəyidik. Yəni Hı. dostlar da bilir və dostlar da özlərinə tətbiq edə bilmişdi bunu. Amma 6-cı gün mənim günümdü və 6-cı günə ailə belə mənim məsələmə qarışmır. Bilirlər ki, səhər duracaq, mototsiklə oturacaq. Çörüşü hara deyirəm mən mototsikl ilə çıxıram. Artıq bilmirəm həqiqətən hara. Çünki ola bilər rayona gedim, ola bilər kofe içim, ola bilər sadəcə oturum, kitab oxuyum. Yəni hər şey ola bilər. Oğlumla münasibətiniz necədir? oğlumla müsibət gözəl. Yəni insan insanı bu qədər yalayar, mı? yalayar. <gülüyor> <gülüyor> Rafiq Tağı ilə bir qohumluq yoxdur? Yox, yox. Ə bir şey soruşum. Bu balans istəyirsən, hə, işdə balans. Sən gərisən axı. Proştonov pombağa. Bəli. Orda olan müddət neçə gün gedir? Orda olan müddət mən Biznesə qurmağa başlayanda, yəni hər şeyi atıb öz şirkətimin başına keçəndən hələ paraşut tutlanmağa getməmişəm. Ha. Bir dənə indi avqustu göz dikmişəm. Əslində biz 15 gün 10 günlük gedirdiksə, indi mən o günü qısaldmışam 3 günə, 3-4 günə ki, gedim o dəyişəllik olsun. Çünki mən hər dəfə gedib hər hansı bir hisslər, yəni emosiyalar yaşayandan sonra ideyeyimlə qayıdıram. Və mənim bu çox-çox vacibdir ki, mən ora getməliyəm. Çünki mənim istirahətim bu evdəkilərlə yoldaşım və uşaqlarla bir yerdə biz all inclusive bir Antaliyə gedəndə istirahət eləyəndə oradan gəlib 3 günlük paraşütla tullamağa gedəndə mənim üçün istirahət o da, yəni hmm. basenin qırağında, hər şey yeməyi, içməyi olan yerdə mən oturub paraşütü düşünürəmsə, bu artıq mənim istirahətim olar. <laughs> Bəs necə oldu ki, sən qərar verdin ki, öz biznesini qurasan? O Oçuq harda oldu? Ha, hə, oçuq yaman çıqlardandır. O çoxdanındı və mən bu startap fərtişim var mənim çox <laughs> iyrənc bir hissi. Hansı ki, mən həmişə yazdığımı reallaşdırmaq istəmişəm <laughs> və bir çox yerlərdə də işləyəndə o yazdığımı gedib rəhbərliyə, rəhbərliyə baxmalıdı, rəhbərliyə. O da deməli ən keçə kimi gedib çıxmalıdı ki, OK versinlər başlayaq. Mən Karvaçiya şirkətində işləyirdim. Onlar da böyük şirkətlər və orada Ukrayna, Qazaxstan, Moldova bu üç ölkələrə Power BI data analitikada kuratorum mən idim də. Yəni mən də bir parçası idim bu işin. Və mənim vaxtdan sonra beynimə battı ki, yox bu çıxılmalıdı. Çünki 4 ildir mən şirkəti açmışdım. Amma şpaqatlar idim də. Bir ayağım öz şirkətimdə, bir ayağım da başqa şirkətdə. Mənim vaxt gəldi və dedim ki, birinci yoldaşımla oturduq. Yoldaşıma dedim ki, mən beynimə düşüb mən başlayıram. Yəni nə olacaq, nə olmayacaq, sonda artıq ikimiz biləcəyik də bunu da. Yəni Hı -hı. sən əsas OK, səndən gözləyirəm də. Yəni mən istəyirəm, o da mənə sağ olsun, dəstək oldu, OK verdi və biz başladıq. Biz deyəndə mən başladım. 1 illik kontraktı bitmişdi, ikinciyə uzanmışdı. İkinci ilin 3-cü ayında mən şirkətə dedim ki, mən çıxıram. Ə bir də bir şey var idi ki, şirkətdə həqiqətən iş yükü maaşa görə az idi. Mən də biraz iş yükü azalan kimi qaşınmağa başlayıram, başlayıram nəsə axtarmağa ki, nəsə eləyim. Dedim elə öz işim olsun, elə ondan da başlayım və onunla başladım və ən böyük çıxım ondan ibarət idi ki, mən şirkətimi Azərbaycanlılar kimi qurmayacağam. Yəni gagaz zakazım var. Vsü mən qaçdım şirkəti. Belə olmadı məndə. Yəni mən şirkəti qurdum, komandanı qurdum, beynimdə bir produkt var idi. O produktu yaratmağa başladıq. Sonra müştərilər gəlməyə başladı və biz hal-hazırda da produktlarımızı davam eləyirik ki, eyni zamanda da müştərilərdən sifarişlər də gəlir və biz başladıq belə xəttdə. İndi üstündə işlədiyiniz startaplar var? Üstündə işlədiyim hal-hazırda startap var, hansı ki, Job Fair adlanır və uşağı yerləşdirmişik. E, digər alternativ iş axtarış saytlarından fərqləndir ki, biz HR-lara kömək eləmiş oluruq. Çünki ən böyük problem ölkədə odur ki, iş axtaran bir dəyə işi tapır, bir dəfə sayta girir, axtarır, tapır, CV-nə atır. Onunla bərabər milyonlarla adam CV-nə atır, amma HR orada çapallaya bilmir qalır. Çünki özüm bu problemi yaşadım. İşçi yığanda öz şirkətimə sosial şəbəkələrdən elan verdim bir vakansiya üzrə 3500 CV gəldi. Mən məcbur idim hamısına baxım çünki yaxşıdan da yaxşısı çıxa bilər ortasından. Və bir müddətdən sonra gördüm yoruluram. Və ondan sonra başladım bunun üstündə işləməyə, işləməyə, işləməyə. Dədim bunu produkt halına gətirəm və HR-lar üçün bir produkt elədim ki, onlar mütəxəssis axtarsınlar. Onlar müraciət eləyirlər, mütəxəssis axtarılır. Keçib-keçmədiyin haqqında HR məlumatı avtomatik bir kliklə göndərə bilər ki, flan kaslar keçib, növbəti mərhələyə flan kaslar keçməyib və jobher.com saytı yaratmışıq, onun üstündədə. Dünən ağlıma bir ideya gəlib, hansı ki, uşaqlar işləyirdilər onu, gecə də yatmamışam. Birdən yuxudan oyandı, beynimə battı ki, bunu eləmək lazımdır. Saytıma e, mən blog arada yazırdım e, və bunlarda çox gözəl yığmışdılar. Beynimə battı ki, bir halda ki, mənə yığmışam, bunun arxasını da yığılmalı idi ki, nə tə kimsə yazacaq. Bəlkə elə bu bloğu elə düzəldək ki, hamı bloq yaza bilsin. Azərbaycanda da bir platforma yoxdur ki, düzəməli cəmaət girib bloq yazsın orada. Elə mə istədilər amma heç biri yəni konstruktor kimi olanların heç biri onun xarici alternativləri kimi ə ola bilmədi. Mən bir neçəsini belə cəhd etməyə başladım, gördüm ki, yox. Yəni yekunda yenə sən xarici alternativ ki, VIX və ya nəm GoDaddy və digərləri var. Onlardan istifadə etməyə məcbur olursan dali. da. Startapın bir dənə üstün şeyi odur ki, yəni uğur qazanması üçün o hansı bir problemi həll etməlidir. Həl, və bu problemi həll etmək üçün də sən hər gün problemlə qarşılaşmalısan. Dali. Sən bir çantan olmalıdı, onun içərisində dərdlər olmalıdı, problemlər olmalıdı. Çıxartmazsan bu problemi qoymazsansa məsələn, biz bu problemi necə həll edə bilərik? Özün dedin ki, mən HR-da bağlı çətinlik görürəm və ona görə bunu həll elədim. Səncə bizdə startapların belə az olmasının səbəbi problem həll etmək istəməməyimiz demək deyilmi? Yəni biz istəyirik ki, bu problemi bizim üçün dövlət qurumu həll eləsin, falan kəs həll eləsin, ağatlı oğlan gəlsin bir adını bilmədiyiniz, üzün görmədiyimiz, min illər boyu gözlədicimiz bir şəxs gəlsin və bizi nədənsə xilas eləsin. Biz özümüz bu problemi həll etmirik. Bəlkə ona görə bizim Amerikadan, tutaq ki, Almaniyadan, elə çox uzağa getmirik. Belarusiya və Ukraynadan fərqimiz odur ki, biz problemi başqasının həll edəcəyini gözləyirik. Özümüz o problemi həll eləmək istəmirik. Çox, çox gözəl sualdır və bu sualın əsas tərəfinə keçirəm ki, e Baxın, bu ekstremə qaydıran. Bu sual birbaşa ekstremə mən tərəfdən bağlı olan bir şey var ki, mototsikl ilə mən niyə solo moto tura çıxıram və niyə mənə başqaları dəli kimi baxır? Mən deyirəm ki, sən maşın mototsikl demirəm. Maşınla otur, tək harasa get, istirahəti ilə 2 gün, tək sadəcə gəl. Niyə görə eləyə bilmirsən? Çünki biz xoşluyuruq. Kimsə yanımızda olsun. Nəsa problem olanda ataq üstünə və yaxud komanda əlaqə tutaq getdiy uşaqları eliyək. Yoxdur belə ki, qolvu çırmalısan, desən, qardaş, aralanın, özüm məşğul olacağam. Bunlar. Bizdə biz həmişə sevirik, görürsüz də. Ona görə rəhbərin müavini var, müavininin müavini var, müavininin müavini var, çünki paz gələndə aşağıdan yuxarıya, yuxarıdan aşağı gəlir, bir-bir hamıya dəyə-dəyə. Nəzarətə nəzarət, nəzarətə nəzarət deyil. deyil, deyil. Nəzarətə nəzarət. Nəzaret. Bəli. Ona görə də, yəni bizdə bizim əsas məqsədim, problemimiz ondadır ki, adam məsuliyyəti öz boynuna götürmək istəmir, problemi özü görmür və deyir ki, elə bilər ki, kimsə həll edəcək. Məsələn, e Mənim şirkətimdə mənim özümün kabineti yoxdur. Mən komanda ilə bir yerdə bir otaqda otururam. Üç otağımız var. Komanda ilə bir yerdə otururam çünki şirkətin dərdini və işçilərin dərdini məndən yaxşı başa düşəcək adam yoxdur. Mən onun qapını bağlasam, katibə qoysam, işçim gəlib mənə dərdini, şirkətin dərdini və ya öz dərdini hmm. yox. Şirkətin dərdinə hansı ki mənə lazım olan problemi mənə demək üçün bir barierlər aşıb gəlirsə, o mənə lazım deyil. Mənə indi lazımdır ki o orada nəsə belə oturub fikirləşəndə mən deyim ki, avalla nə olub? Nəsə var, gəl bir yerdə həll edək. Yəni mən bu cür yanaşıram işə və düşünürəm ki, siz demiş. Yəni Ukraynada, Belarusiyada da eyni vəziyyətdir. Hansı ki, onlar problemi görür, problem ilə bir yerdə deyirlər ki, bunu həll edə bilərlər və eyni zamanda onlar problema, problem kimi baxmırlar. Yəni e, belə deyim də, özləri oturub problem axtarmır ki, görəsən nə olub? Bizdə məsələ startapımız var. İndi adını çəkmək istəmirəm, amma bir dənə Çivi şirkətinə getmişdik. O şirkətə ehtiyac var idi bir proqram təminatı. Dedilər ki, bax bunun bu bu, bu şeylər olsa yaxşı olacaq. Gəlib oturdum, araşdırdım. Gördüm ki, a, bu elə problemdir. Və ağlımdan gəldi, mən başladım onun üstündə işləməyə və o proqram təminatını da artıq yekunlaşdırıb və brauzerə daşıyırıq eləyirik. Yəni oradan başa düşürsən. Nə qədər çox adamla oturursan, şirkətləri gedirsən, başa düşürsən dərdlərinin problem dərd... çantası olmalıdır. Bəli, hə? bəli, problemi özün axtarıb tapırsan da. Yəni belə oturub fikirləşmirsən, eşəklənib tapırsan. Bizim indi yaranan yeni dövrün problemləri adətən rəqəmsalla həll olunur. Bizim rəqəmsal sektorumuz hansı vəziyyətdədir? İndi siz bir baş onun içində işləyirsiniz də. Ukrayna adam məsələn hal-hazırda nisbətən daha ucuz əməkdaşlar gəlir, cəlb olunur və ya outsorc haradsa elətdirirlər. Öz bazarımızın vəziyyəti necədir? Çünki LinkedIn-ə və yaxud da başqa yerlərə daxil olanda çoxlu işsiz developerlər ilə rastlaşır adam. E, mən bununla bağlı bir şey deyə bilərəm ki, birincisi gənclər heç bir işi tam öyrənmək istəmlər. Məsələn, front-end developer çağırıram, deyir ki, mən front-end developeram, yazıb orada, nə bilə, bankın saytını qoyub, nəyin, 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 deyirsən, ha bu ejdahadır, 5-inci çıxardım, bir bunu götürüm, bəsdir məndə. Çağırırsan, deyir, yo, bunun falan knop düyməsini işləmişəm, bunun falan şeyini işləmişəm. Ya balaca bir hissəni işləyib, ki artıq özünü front-end developer deyir və iş axtarışındadır. Və həm də o planqası, ittihyası var ya planqasının bir əməlli qaldırır. Yəni mən junior zadd deyiləm, mən, mən əməlli iş görmüşəm. Mənə pul ver, mən başlayıram işləməyəm. Və mütəxəssis olmurlar. Yəni bir bir levela gəl, məsəl bizdə oğlan var, Rafael bizdə işləyir, işçimdir. 3-cü kursdan 4-cü kursa gedir. O adamı yəni burax ki, nə, proqram yoxsun sənin üçün. Ha, hə, bilirsən ki, bu mütəxəssisdir. Amma adamlar var ki, 30-35 yaşları var, developerlığa keçid eləyirlər. Baxıram, adam o qədər yerdə işləyib, gəlir developer deyirəm, amma bala, yəni qardaşsan, məndən böyüksənsə Yəni indi-indi başlayırsan developer. Bəlkə el bacardığını işlə məşğul olasan. Heç vaxt sənət dəyişmək gec deyil. Buna razıyam. Ha. Amma elə şeylər var ki, ona da girişmək Ixtisaslaşma lazımdır. İxtisaslaşma əhəmilidir də. Midyay Məsələ odur ki, məsələn indi mən radio verilişdən deyəndə ixtisaslı aparıcı, va televiziyada və radioda bəsəndilər niyə biz də aparıcılar belədir? Biz də xəbər aparıcısı sonda şou proqram və sosial verilişlərin aparıcısına çevrilib. Bu özü özlüyündə pisdir. Yəni ola bilsin xəbər aparıcısına desinlər ki, bəlkə bu veriş aparıcı. Xəbər aparıcısı deyəndə ki, yox. Mən yalnız xəbərdə ixtisaslaşmışam. Yəni mənim işim odur ki, sən Twitter-da mətn verirsən və mən onu oxuyuram və ya mənim xəbərdən başım çıxır, mən olaram xəbər redaktoru. Hı. Mən bilirəm ki, bax bu xəbəri birinci vermək lazımdır, ikinci. Amma adam deyəli ki, yox, bizə bu lazım deyil, onun yerinə ə, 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 məhbubə iş görəcək. Amma sən sosial veriliş apar. İxtisaslaşma olmadığına görə, radio aparıcılarında ixtisaslaşma yoxdur. Yəni Hı. sən kimsən? Bax, sənin o ə, yada düşəndə kim kimi yada düşürsən? O yoxdur. Ona hə. görə bu ə, televiziyada da, və ya radioda da, və ya həyatımızın müxtəlif sahələrində də ixtisaslaşmayan şəxslər var. Amma artıq Yeni dövründe bir talebi var da hibrit uzmanlar deyilən, hibrit peşekarlar deyilən bir anlayış var artık. Search verseler bizi dinleyenler, izleyenler biləcəklər. Hibrit peşekar nedir? Onun yanında bu da var. Hem de. Hem de bu da var. Hə, yani tutak ki ben aftastopu aparırım hem de podcast'ım var. Hem de blog'u yazırım. Yani veya Instagram'da blog'umu aparırım. Bu birbirine mani olmur. Yine de ümumi yaradıcılığımın bu, ə peşə yaradıcılığının bir xəttini təşkil edir. Bəlkə də problem odur ki, bəziləri hər şey şunası olurlar, amma hibrid peşəkar ola bilmirlər. Bəli, bəli, əsas odur, birinci ni mükəmməl öyrənməlisən ki, yanda həm dəsi olanda köməkçisi də köməkçisi yəni? olmalıdır. Yəni bir hər bir işi yarımçıq-yarımçıq görməkdənsə birini yaxşı öyrən, ondan sonra ondan çıxan nəticələr olacaqdır. Məsələn, mən özüm data və biznes analitikası mütəxəssisiyəm. Şirkətdə açan əsas qolum o istiqamətdir. Təhsil də bu yonda alınmışam. Bu ikinci təhsilimdir. Mən ha. birinci elektronika mühəndisi olmuşam və texniki direktor işdəmişəm, lift kampaniyasında işləmişəm. Sonra birinci devalvatsiyada kim çox maaş alır çıxartdılar. İkimən qarışıq oturdum, <laughs> dərtd çəkdim. <laughs> Sonra elə oldu ki, e, ikinci ixtisasa yiyəlməyə başladım, hansı ki Norveçdə mənim sinif yoldaşım oxuyur və o gələndə dedi ki, Foad, bəs bizə data analitikası gətirlə, bir departament açılar. Hmm. Mən dedim, əslində super, nədirsə, bu gələcəkdə buradadır gələcək və onunla bir yerdə kurslar başladık götürməyə. Mən kursu keçdim, qutardım. Elə oldu ki, bir dəfə hansısa stolda Microsoftun da nümayəndəsi oturmuşdu və o işidəndə ki, mən bu istiqamət üzrəyəm, qatdı dedi ki, sən Azərbaycanda birinci bu üzrə sertifikat almandansa. Kəma sən görüm və onun üstündə işləmən başladım işləməyə. 21 sertifikatı aldım 4 ay ərzində. Microsoftun o sertifikatları. Bəli, Microsoft Learning Center var. Ordu çıxdan sertifikatlar aldım. Coursera-dan, edX-dən də. Bunu həmə girib ala bilərdin. Bunu həmə girib ala bilərdin. Bəli, mən 4 ay, eləbi 4 ayın 3 ayını mm -hmm, 1 mm -hmm. ay depressiyadaydım. Ay Allah, öləcəm bu saat öləcəm. Məndən mən heç kasa lazım deyiləm. Ən mm -hmm. pis problem mm -hmm. budur da baş ağrıyır falan. Leş olursan. Sonra özümü toparladım bu söhbət çıxandan sonra hər gün axşam 11-də oğlum yatırdı. 11-dən gecə 4-ə kimi mən kurs eliyirdim. Sonra yatırdım və 3 ay çəkdi. Sonra 3 aydan sonra Microsoft-un tərəfdaşlığını aldım. Xaricdən gəldilər, testlədilər, tərəfdaşlıq verdilər mənə və ondan sonra mən bu işin mütəxəssisi oldum. Sonra başladı bir neçə yerlər maraqlanmağa, CV atdım, biznes analitik olaraq çağırdılar. Amma bilmirdilər data analitika var. Yəni çünki hmm. bizə çox-çox gec gəldi. Hmm. Mən müraciət edəndə biznes analitika müraciət edirdim, gətirdim, girdim datavızı verin, proqnoz verirdim. Baxdılar dillə, onda zor şeydi bu, bu. Maraqlı şeydi, gəl gə ancaq Power BI istifadə elirsiniz siz yoxsa başqa e, alətlər də varlar Başqalar var? da var, Tableau, ClickView və s. istifadə edirəm. Sadəcə Microsoftun partnyoruyam deyə və Power BI balamdı da mən sıfırdan elə bir başlayandan onunla başlamışam. Hə, e, bu ona görə də onu xəyərnət etmək istəmirəm yəni. E, Dedim ki data mənə diqqət mək cəhd etdi. Bu data analitiklə bağlı ilk Azərbaycandan sertifikat alan şəxsəm. O da dedi ki biz ümumiyyətlə data ilə işləməyi sevməyirik. Səkmirdik. Dəyişir? Dəyişir. Yəni biz datanı yenə də işdə işte belə data analitika tələbatlıdır indi bizdə. İndi də. nisbətən tələbatlıdır. Bundan nisbət. qabaq məsələn 6 il bundan qabaq danışanda kimə deyirdilər? Pul burdadır, qəğan, nə data, nə şey, pul burdadır deyə xəştə getsin. Sonrakı o bütün proseslər oldu, gördülər xaricdə, gördülər ki, nə tər lazımdır pulla işləmək. Hı -hı neft sektoruna ciddi nəzarət eləməyə başladılar. Ondan sonra hamı ağlı başına gəldi. Başladılar ki, hə, data lazımdır. Və bir çox böyük şirkətlərdən tutmuş balaca şirkətlərə kimi bəli, data analitikadan istifadə edirlər. Düzdür, data analitikadan data scientist kimi istifadə etmirlər. Mən onu çeynənilmiş vəziyyətə gətirib çıxardıram Hı -hı. rəhbərin yanına. Yəni artıq Həlləngə gəlirəm. Çünki bizdə universitetdə oxuyanda analitiklər var. Kiminkini mən götürürəm, öyrədirəm işdə də və digərləri də mentorluq edəndə həmişə deyirəm ki, siz universitetdə keçirsiz, nöqtələrlə zadlanana, rəhbəri gətirib göstərəndə deyirsiz ki, "A, hə, budur, Allah tapmışam." Rəhbər başa düşmür, idarə edici adamdır. Sən gətirdiyinlə ki, bir ay rəis, bunu satmayaq, bunu sataq, bu qiymətə sataq. Bir də yoxlayaq, mən sənə hmm. deyəcəm. Bir də nə o sənə inanmalıdır. Bir dəfə elədin, inandı sənə, ondan sonrakı etaplarda bəli həll var. Lazım deyil qrafik, qrafik hoqqə vermə. Bizdə bu təsir var ki, datanı. Bəli, onlar artıq universitetdə data analitika, süni intellekt, machine learning və s. ar keçirlər. Hansı universitetdə? Ad universitetində də a keçirlər, sonra e, Fransa çeyində də universitetdə. Bəli. A, aydın, a. Yəni e, biraz qərbə bağlı olan Tə, tədrisinin ingilis dilində olan və müasir yanaşma tələb edən yana universitetlər e, Məsəl, e, e, var. Məsələn, UNEK-də var. E, Məsələn. Səfiləmirəm, sə olmalıdı, e, bəli, olmalı. Universitet lazımdır da data analitik öyrənmək üçün. E, Okei, statistikanın əsasları və s. var. E, bəli. E, bu statistikanın əsaslarından o qədər də bizdə. YouTube-da YouTube da var da. E, yəni universitet <laughs> bir neçə şey üçün lazımdır amma lazımdı mı lazım deyil be mən yani data analyst olmaq üçün universitet bitirməmişəm amma o qədər sertifikat almışam ki, yani universitet bitsəydim ondan rahat idi. Yəni 4 il gedirsən, bildiyin az az oxuyursan, çıxır gedir. Oxuma metodikanız var idi? Oxuma metod Yazarağmı, yoxsa qeydlərlə misarı kağızdarmı yap? Yəni çünki sıfırdan bir 4 illik universitetin əməlli başdı onlarla müəllimin işini siz bir mavi ekran qarşısında şey eləmdir sizdə. O on... mən daha çox kombanın üstərindən getməyə başlamışdım. Hı -hı. Düz o sarılar lap çoxdan ki də onun bir üstü kombana gəlir, çıxır. E, onun üstündən başlayırdım. Amma əsas mənim bir xəstəliyim var ki, məsəl bir modul məndə olurdu. Yazırsa 10 dəqiqə, məndə 1 saat, saat yarım çəkə bilər. Əslində mən o kursları daha tez qutara bilərdim. Mənim əsas problemim ondan ibarət idi ki, hər hansı bir söz tapırdım, sözü başa düşmürdüm. O sözü axtarışa verdim. O sözdən, o sözdən, o sözdən, o sözsə axırda gördüm ki, oturmuşam YouTube-da pişiklərin oynamaşmasına baxırdım. Yəni ora kimi gedib çıxa bilərdim. Hə, amma yəni bir dənə də başa düşmürəm. Sə o düşə-düşə pilləkəndən başa düşürdüm və sonradan qalxırdım və ona görə bəlkə də daha gec öyrəndim, amma buna baxmayaraq öyrəndim. Bu iş deformasiyası deyillərək işin insan həyatında nəyisə dəyişdirilməyi. Data nəyi dəyişir həyatınızda? Yəni məsələn E, yediğiniz qidaların hər hansı bir şeyini yazmaq, aldığınız sayılara diqqət etmək. E, o qədər yox, bu qədər xəstələnməmişəm. Am, amma bizim başqa tərəfimiz var da. <laughs> o qədər də pis deyiləm, amma <gülüyor> <gülüyor> hələ ki hər şey yaxşı. Hələ hər şey yaxşıdır, hər şey yaxşıdır. Amma ona baxmayaraq <laughs> <laughs> Biz çəkmisiz deyəndə mən onu həmişə x y oxuna nöqtələr şəklində deyirəm də. Yəni əgər bir list verəcəksiz sizə mənə, o listedə belə minimum maksimum da gəlir, ortalamanı çıxartmaq üşə vərdişə çevrilir. Yəni onları artıq mən nöqtələrlə elidirəm. Outlier deyirəm ki, hə, bu artıqdır. Burada nəsə problem var idi. Bu çox rəqəm nə deməkdir? Niyə görə minimum olub? Üşə özümlə aslı olmayaraq bir data analitik sualları verirəm. Axırda da görürəm ki, ə hə, yox, hə, bu nə bilim uşaq üçün süd alardıq. Biz bunu bu, bunu etibara təsdiq etməliyik lazımdır. Hə, yəni bu cür vərdişlərə gətirib çıxarır. Bəs ə, data analitikə məşğul olan adamın verəcəyə üç əsas sual nədir? Yəni sizin qabağınıza bir rəqəmlər gətirirlər və bir statistika gətirirlər. Üz profilim nədirəndə yol hərəkəti qaydalarının pozulması nəticəsində baş vermiş ölüm və səbəblər. Yəni tutaq ki, yol arçın keçilməsi, qoşa xətt və ya küçələrin adları və s. Hı. Qarşınıza gələn verilənlər bazasından verəcəyiniz oradan problemi tapmaq üçün verəcəyiniz ilk 3 sual hansı olur ki, o sualı verirsən və artıq ondan yola çıxırsan. Ümumiyyətlə belə deyim, biz Biorend, mənim şirkətimin adı, bir Biorend-dir və Biorend-də biz analitika bölməsi var. Hər dəfə yəni şey, dashboardlar yerləşdirir. Analitik dashboardlar havayolu eyni zamanda da Azərbaycan da 90-cı ildənsə indiyə qədər baş vermiş qəzaların bir dashboardu var. Orda hansı hava şəraitində baş verib, hansı yaş aralığında ölənlər, yaralananlar. Bu analitika deməlisiniz, statistikanın vizuallaşdırılmış Hı -hı. bir versiyasıdır. Çünki analitika keçid diləndə artıq puluylandı. Ona görə Hı -hı. biz o yaşmaq üçün belə şeylər də veririk ki bir baxsınlar, tətbiq etsinlər. Hansı ki elmi işlər yazanda o köməkçidir o işləri. Biz üç sualı verməməyə çalışırıq və datanı götürürük data-n götürəndən sonra sizin işinizi öyrənməyə başlayırıq. Mütləq ki sizin işinizi, məsələn, mənim bir sığorta şirkətində görəcəyim iş bir saat, saat yarım çəkə bilərsə, bir həftə mən sığortanın fırıldaqlarını öyrənirəm ki, hansı hallarda sığortadan sui-istifadə edə bilərlər və nə görə sui-istifadə edə bilərlər. Sığortanın iş prinsipi nə təridir? Sığortalar neçə yerə bölünür? Bunları öyrənəndən sonra oradan çıxacaq başa düşmədiyim, ta dərinə girmədiyim bir şeyin sualını verədilər. Məsələn, olub ki, mən getmişəm bir şirkətdə, işləmişəm, analitika, hesabatla falan da çıxartmışam yeyinti var. Keçəndə bir raziyoda deyilir, yeyinti var. Gəlmişəm rəhbərə demişəm ki, burada yeyinti tapmışıq, falan-falan. O da baxıb deyir, "Ə hə, bu qardaşımdır, ona baş qoşma, bu, bu boş ver keçsin." Yəni bunun içində biz ondan sonra suallar verməyə başlayırıq. Altlay problemləri tapan, anomaliyaları tapanda suallar verməyə başlayırıq ki, bu anomaliya tapmışıq, burada minimum olub, burada maksimum olub. Niyə görə hansı dövrdə bu baş verib? Düzdür. Bəzi şeylər var ki, artıq xəbərlərdədir. Müharibə ilə əlaqələndiririk. Hansı yəni, bir qiymət oynaması ilə, bazar araşdırılması eləyirlər, başqa şirkətlər onun əsasında bir korrelyasiyasına aparırıq. Onun üstündən digəri ki bunun bununla əslində ona görə bəzi şeylər var ki ümiyyətlə tapa bilmirik onda məcburuq soruşmağa. Maliyyəni necə idarə edirsən? Maliyanı Çünki data ilə işlədirsənsə deməli yəqin ki qiymətli kağızlar bazarına baxırsan ya kriptoya ay baxırsan. Neynirsən? Ne? Mən onu eləmirəm. Daha çox diversifikasiya edirəm şirkət daxilində. Yəni ona görə bizim üç siqamətimiz var. Data biznes analitikasıdır, da, SMM xidmətləridir və proqram təminatıdır. Və proqram təminatında da biri digərini saxlamaqdan əlöttəri aşıdıran pulu burdan ora, oradan da ora. Mənim yəni pul axınım bunun üstündə oyunuyur. Eyni riskim məndədir. Əgər qoysam hansısa Tesla aksiyaları və ya obligasiyaları alsam, orada nə tər düşəcək, qalxacaq, məndən aslı olmayan səbəblərə görə düşüb qalxacaqsa, burada mən pulu öz şirkətimdə başqa hmm. qola yatdıranda məndən aslı olan səbəblərdən bu qalxıb hmm. düşə bilər. Hmm. Və ona görə çalışıram risklərimi öz sərfimin və ya düş hərəkətlərim üzərində. Ona necə Çox moralisən data analitikası ilə işləyirsən, amma istiqraz, daha istiqrazlıb. Qəymətli kağızlar bazarının analitikası ilə məşğulsan, düzgün proqnoz verməzsən Əl, ki, qalxar yoxsa düşər? Yox, bütün ki, o bizdən aslı olmayan səbəblərdir. Bir çox şeylər, hətta kriptonun özü belə o üçbucaqları belə çəkirlər, belə çəkirlər, Hı, elə hə. çəkirlər. Yəni mənim fikrimcə, orada adamlar var ki, akullalardı, bütün pay sahibi olundular. Yəni onları kəfinə düşür ki, bu gün satırıq. Hə? Mən o keyfini hardan analiz edib, artıq proqnoz verib. Yəni elə bir şeylər olduğu halda mən o riskin altına girmək istəmirəm. Ona görə paraşüt belimdəyikən idarə etməni mən öz kontroluma götürüb, nəinki bu gəmi ilə gedəndə böyük paraşütlə uçursan və onu idarə edə bilmirsən. Yəni həmişə şey, yenə gəldiyi ekstra və çıxartdıq bu biznes. Növbətə ekstrem hədəfləri nədir? Planlar? Təyyarə sürməyə başladım mən. Başladım deməyim pis çıxır çünki bir dəfə oturdum. Harda? Moskvaya Başka. gedəndə, bəli, e, orada yan köməkçi pilot olaraq oturduq bir Cessna-yıdı. Həçsiz zövq qaldım. Çox baxırdım düzlü bloklara, vloklara və e, çox ləzzət aldım. Hətta oğlana o gələn kimi bilirsən ki, barmaqlayacaqsan bu avadanlıqı başlayırsan, yaltaqlanmağa da qardaşım blogerə falandır. Mən belə deyirəm, səni də çəkəcəm, nə edəcəm. Bu da de dedim ki, bir də o şturuvalı yer qardaşı da bir oynaşdırsın onu. Dedi bilirsən? Dedim, əsas o düz saxlamaqdır. Sonra dedi, mən sənə kömək eləyəcəm. Dedim o ki, bir müddət qaldıq. Sonra verdi, samaləti belə təyyarəni döndərdim, burnunu qaldırdım. Gördüm müsbət bir şey idi. Həqiqətən dəyər, amma düzdür, ona vaxt lazımdır puldan çox vaxt lazımdır. Pulda lazımdır. 10 min dollara başa gəlir. Amma önə Amma sertifikat verirlər ki, sən artıq təyyarə şəxsi təyyarəvi məsələn pilot ola bilərsən. Bəli, bəli. Hətta təyyarə qalır təyyarə. Ya, təyyarə <laughs> bahadır, deyilmi? 35 min dollara falan təyyarə. Yəni adamlar var ki, maşınlara ən qədər pul verirlər, ya yani onun yerinə təyyarə ala bilərlər. Bir məsələn Ukraynalı var, ə, Zapiski pilot adlanır <laughs> YouTube. Yəni mən o adamı kanalına vuruldum. Adam yəni hüquşu nas olub, yoldaşı paraşutla tullanmaq istəyib. Gediblər onlarla bir yerdə, görüblər ki, təyyarə var. Deyir, məndə uşaqlıqdan arsudur. Soruşuram ki, onlar öyrənib, dillər olar. Dil neçə idi? Qalxdım bir az fırlandım. Dedim, neçə idi? Dedil, 6 aydır, qiyməti budur, budur. Deyir, başladım kurslara yazılmağa. Yazıldım bir mühərriklə alçaqda uçmağa hmm. öyrəndim. Bundan sonra başladım artırmağa sertifikat. Bu simulyatırsız olmur. Yəni birinci simulyator, sonra real uçuşlardır. Bəli, bəli. Həm yerdə uçuşlar da, həm havada uçuşlar da. Bunun saatları var. Sonra qaranlıqda uçuş var, sonra e, pribordlarla, avadanlıqlarla uçuş var ki, bağlayırlar dumanlı hava şəraitdə endirmə vəsairə. Yəni bir neçə səviyyələri var. E, və deyir, başladın bundan sonra iki məhərlik, uzaq məsafiyə, tündürlüyə vəsairə indi adam O Pirgonk Samalotov deyə elə bir şey var. Ya, o maşınları xaricdən gətirir, onları sürüb gətirir. Bu da samalot gətirir. <laughs> ya yani işi budur adamın. Gedir xarici. Amma bazarı var da. <laughs> bazarı bazarı var deyəndə ki, artıq hamı bunu tanıyır Hı -hı. və samalot təyyarı almaq istəyən adam da bir dəfə onun kanalına baxanda kimsə alanda bu sarafanla radio çox tez yayılandı. Təsəvvür edin ki, mən ölkəyə samalot gətirməyə başlayıram və kimsə dostlarımdan alır, onun da qrupunda kimsə eşidir, o da istəyir, o da istəyir, hmm. o da istəyir, o birisi də istəyir və salam, istəyir, istəyir. Netflixdə Alaska serialı var. Deməli, Alaskada bir 40 ailə qalıb və Amerika dövləti deyir ki, artıq çıxın oradan. Gəlin ee... ruslara. <gülüyor> Onların <gülüyor> da <gülüyor> <gülüyor> Mən e, gənc nəsil artıq 18 yaşında olanda dərhal gəlir və gözlədiklər ki, sadəcə yaşlılar ölsün Aha. və getsdə. Çox az adam qalıb orada. Onlar bir-birlərinin arasında balaca təyyarələrlə gəlib-gəlirlər evlərinə. Çünki çox uzaq məsafədir. Hə, hə, Hamısı ha. da bir-birinin evin tanıyır və qonaqlıq sadəcə təyyarə ilədir. Maşin kimi sürülürlər. Mən e, çox sevdiyim bir aparıcı var. İndi onun özünün YouTube kanalı var. Redaksiyadandır Pivarov. Pivarov vertolyot sürməyə öyrənir və özünün bir vertolyotu var, ha. helikopteri var. Amma iş prinsipindəki biz Azərbaycanda bunu uçurda bilməz. Yəni Azərbaycanda bunu öyrənmək mümkünümü ayrıca? Məsələn, gəlsən fərdi qaydada Öyrənə bilərəmmi? 2. Öyrəndim. Okay, şəxsi təyərəm oldu. Mən bunu hava limanında saxlamaqalıyam, yəni ki, yəni hardansa saxlamaqalıyam və onun qulluq xərcləri var da. Mən ona ödəməliyəm də. 3. Mən burdan uçub Qubeyə gedə bilərəm. Yox, Qəbələyə. Yəni harda hava limanı var. Qabd. Sonra qabd. ya Lənkəran, ya Qəbələ, Füzuliya gedə bilərəm. Təzəsi. Bir də Zaqatbalakənd Balakəndə ol, olanə getmə, getməliydi. Yəni okay, bunu öyrəndinsən. Harda uçacaqsan? Yenə mi gedəcəksən? Uçulsa burdan gedəcəyəm. Oturacaqsan təyyarədə. Necə olacaq baş verəcək Əslində, proses? Əslində bu çox çətindir. Necə ki gəmidə, məsələn, çu balaca qayıqla belə səfərləmirəm biz çıxanda fövqəladədən icazə almalımdır. Uzun uzadı mə protokollar var da. Hə? Çünki heç kəs buna girişmir və proseslərdən qorxur deyə girişmir. Bu lap-lap aşağı düşsək, taksi şöferləri, sürücüləri niyə görə kartla sürmək istərdim. Deyək ki, VÖN-i kimlidə gedən açdıra. Orda o qədər sənəd. Hmm. Ancaq düzgün maarifləndirsən ki, qardaş, gedəcəksən 3 dənə sənəd. Orda tap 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 filan VÖN-i verəcəklər. Hamı prosesləri öyrənmir, deyəndə qorxur proseslərdən. Amma maraqlansan, həqiqətən bir çox hmm. şeylər. Mən məsəl üçün gedib soruşanda dedilər ki, yox, bizdə kurslar yoxdur. Amma tələbat olarsa kurslar açmaq mümkündür. Çünki mütəxəssislərimiz var. Burada hmm. Abit holda mütəxəssislər var. Mənim kimi 1-2 il nəfər yığılsa, düşsə üstünəki istəyirik, burada öyrənirik. Çünki mən görmüşəm ki, bu aeroport yolunun üstündən balaca təyyarələr uçur. uçurlar, hə, kruizəklər. Düz olaraq e, səfirləmirəmsə, orada oxuyan kursantlar hı, üçün hı, nəzərdə hı. tutulurlar. Amma mən də gəlmişəm pulumu vermişəm. Əksinə mənim pulumu verməyə daha yaxşıdır ki, kursantlar üçün şərait qura hı, biləcəklər. Hı, yəni hı. daha çox da dövlətdən maliyyələşməyəcək bütün tərəfdən biz də yardımçı olacağıq. Bu pilotlar da normal olsa, i̇şte dəniz və göydən belə bir şey var da, dronla bağlı da problem ha. var. Yəni bir dronu uçurtmaq üçün sən ə, ə, ən qədər orqandan icazə alsa, məsələn mənim dronla bağlı icazə almaq istirdim. Həmmədən həcabı birindən yox alsan, sən artıq da, icazəsiz oğursan da. da. Yəni axı mən, mənə görə ədalət ondadır ki, səs çoxluğu ilə olmalıdır. Həm icazə verir, birin bəkə kapriz edib, biri bəkə heç ümumiyyətlə bilmir onun mən hansı məqsəddən istifadə edirəm. Yəni sadəcə gəlib baxa bilər. O və nəticədə bizdə radio modelləmə ə, bizim podkastımızın qonağı olmuşdu Elçin müəllim. Bu radio modelləmə onlar gərilər Hövsanda çöllükdə uçurdurlar da, falan. Da, da. Onlar artıq uçurtmurlar. Bu o deməkdir ki, radio modelləmə ilə məşğul olan bir insan artıq bunu övladına da öyrətmiş. On övladı radio modelleme ilə məşğul olur. Bəs niyə görə deyir ki, bizdə bayraqlar kimi bir şirkət olsun, dronlarımız olsun, Aha. müxtəlif, belə deyək də, startaplar olsun, texnologiya və s. okey də, amma bunu eləmək üçün axı sən bu dronun birini düzəltdinsə, bunu uçurdana vızz -vız elədinsə, wi wi wi, gələb deyəsən, qablansa nə inirsən? Yerdə uça bilməyəcəksən. Və ya mən sabahları gəlmək istəsəm ki, kurs keçim, bu kurs yoxdursa, axı Mənə nə qədər vaxtım ola bilər ki, mən bu uçmalıyan Moskvaya getməliyəm, ora oturmalıyam vertolyota, qaxmalıyəm yuxarı, təzədən samolyota. Bu hamsı Bu qədər pulu Azərbaycan da qazanıb çıxardacam. Çıxardacam, hə, başqa valyuta ilə ödəyəcəm. Hə, və ə, bu məqamda Şepetkər elə deyir ki, yaxtalacağam səni. <laughs> hə, o demədi ki mən sabahlar özümə bir yaxt alsam, mən yenə də uzun müddətli, yəni mən bunun sürmək üçün gərək mənə sertifikatım olmalıdır da. Hə, yəni bir balaca şey deyil ki, avar çəkmə olsun. Əgər motorlu bir şeydirsə ki, bunun qanunla vəsiyyədə necə desə kateqoriyasısa, hə. bu da kateqoriyası var. Hə. Hə. Mən də mənim o kateqoriyasını almaq üçün harda məşq edəcəyəm? Mən adicə dronun sertifikatını almaq üçün Baxtım gördüm ki bir sayt var xarici lərdə və başladım kurs götürməyə. Hı. Kursu götürdüm, xaricindən sertifikat almışam. Mənim Avropada dron sürmək üçün 5 illik litsensiyam var. Yəni onlayn keçmişəm, məniyən vaxt keçmişəm. Orda hər bir incəliyinə kimi var da, hansı məsafədə adamların başının üstündə uçmaq olar, olmaz və s. və sairə, hansı dron növlərini uçura bilərsən, hansı çəkilişləri eləyə bilərsən, hər şey öyrənirsən, sertifikat verirlər. Azərbaycanda heç bir yer tapa bilmədim ki, belə bir yer göstərimdə ki, qardaşım mən bunu kursunu keçmişəm. Bari siz bu 80 qorumsuz, o kimki cavabdehdir o qrumu götürsün Avropadan hansısa dron şirkəti ilə. Buna sertifikat verən, Avropada sertifikat verən dron şirkəti ilə danışsın. Desin ki, gəlin sizdən sertifikat alanları biz də buradan hansısa bizim mentalitetə uyğun olaraq yoxlayacağıq. Flanşaya yarayırsa biz də ona lisenziya verəcəyik. Problem ondadır ki, ə, mən o qanunu belə deyə öz dronum üçün icazə almaq üçün ə, ə, hər şeyi oxumuşam. Orda bir dənə qanun, deməli mövcud olmayan bir tələb var. Dron uçurtmaq üçün müvafiq icazə verilmiş sertifikasiya mərkəzindən sertifikatın alınması. Müvafiq icazə verilmiş sertifikat mərkəzi yoxdur. Yoxdur. Bu sertifikat yoxdur, amma səndən bunu istəyirlər. <laughs> Sən gedib haradasa kursa, məsələn, getdim Ukraynaya, mən aldım, POV dronlar üzrə kursu aldım. Bəli. Gəlib o sertifikatı göstərəndə ki, bu müvafiq icazə alınmamışdı. Alınma. <laughs> Hansı müvafiq icazə almışdı? <laughs> yoxdur. <laughs> <laughs> Hardan tapa <tapabilirim. Ne> bilərəm? Bilmirəm. <laughs> Qanında var, get tap. Əh. Yəni səni ilə bir çıxmazə salırlar ki. Amma yekunda axı bu toylarda bunu uçurdular. Bunlar hamısı Rus din dedikləri samovuchikadadır. Da. Yəni hər özü üçün öyrənib. Amma bir məsələ də var. Axı o dronun içərisində proqram təminatında istey salçı. No fly zoneu Azərbaycan öz peykində verəndə, xəritədə verəndəki fly zone deyil bura. Sən orada istəsən belə qaldıra bilmirsən. Dali. Strateji di de, obyektlər dediyimiz obyektlərdə o no fly zone əlavə eləsələr xəritə, sadəcə xəritəyə əlavə eləmək lazımdır. Onun üçün hendə belə şeyləngəzməyə ehtiyac yoxdur ki, gedib dronu çıxar. Amma elə dronlar var ki, manual yığırsan hə. sən. Hə, məsələn icazə versələr DJI, ancaq ölkə DJI-yə yatıra bilərsən. DJI-la da müqavilə bağlansın. Hə, uçurtgunun DJI-də nömrəni yapışdır. Tutandan sonra salaməleykum, nömrəm var, sertifikatım var. Ya xarici. Hə, hə onsuz da uçurtmaq istəyən. Ya bu hansı adam o, Axa, o tezlikdə işləyir. O tezliyi də hamı bilirdi, bilir. Hə. Aşağı-yuxarı bu hansı tezlikdə meqahertzdə işləyirsə, o tezliyi bilir və sən o tezliklərdə işləyənlə hamısını lazım olan yerdə bloklaya bilirsən də. İstəsən belə qaldıra biləcəksən və ya səndə olan pult o qədər böyük olacaq ki, then o səsən bu pultları no fly zonlarına qoyacağsansa da, kim uçurdusa salacağsan aşağı və inanmıram ki, uçağına qaçana imkan versinlər ki, yox hələ hər istədiyi yerdə qaldırsın. Amma bunun bir ə, sadələşdirsək robottexnika nấm paralel radio modelləməyə də həvəs yarana. İnsanlar Ay, radio modelləmə mən bir dəfə Parisdə deməli Lüksemburq bağı deyilən bir bağ var. O baha keçid eləyəndə böyük bir fəvvarə idi. Yəni radiusu 18-10 metr olan bir fəvvarə idi. Bir dən dayda gəldi. Yaşı harda 75 idi. Belə şeylər var da, balaca kiçik oturacaqlar o bilir. Şaraq açdı. Sonra bir də nə dəri şey var, çantası açdı oradan. Bir də nə gəni çıxartdı. Qoydu suya. Sonra öz pültünü çıxartdı ə. və başlada onu sürməyə. <laughs> və bu əl ilə hazırlamış. Yəni gedib mağazadan alınsı sürüb eləmir bax. Biz Ki, ancaq belə sürə bilərik. Siz artıq məşq edə bilərsiniz. Mağazadan alaraq elə bilərsən. Onun özü düzəldir, modellasdırır. <laughs> onun şeylərini eləyir və sonra biz söhbət eləyəndə məlum oldu ki ə, həftənin müəyyən günləri bu gəmi üzü üzü, üzü ə, deməli üzürtmə üzü şeyində ə, sahəsində yarışma var. Necə ki təyarlərlənlə eləyirlər, böyük-böyük hər öz təyarəsini hazırlığı gətirir, uçurdular, ha sən necə Sipir. texnik elədiniz? <laughs> Eyni şey gəmiylənlə eləyirlər. Adam fikirləşir ki, biz Xəzərin sahilində qalırıq. Amma bizim gəmiçilik ənənəmiz yoxdur. Şir aşağılar Yəni şəkillərdə çəkirlər ki, Şirvanşahların donanması idi. Hara üzüb? Hı -hı. Uzağı Narginə üzüb. Deyib, bax burada yaşa, boşluqdur, qaydın dala. Yəni üstəydi vaxtında <laughs> və ki, Qazaxstanı da girmişdi, Türmənistanı da girmişdi. Yəni sadəcə gəlib, birən ora belə dəyib, əlinə vurub, hə, boşluqdur. Müəllim, getdim baxdım, ilanın başqa heç kim yoxdur, qaydın dala. Vəssalam. Yəni gəmiçilik ənənəmiz yoxdur əsən Bodrumda gəmiçilik muzeyi var. Bəl. Bodrum liman şəhərdir amma belə bir iqtisadi bir şey də yox idi. Amma o Bodrum gəmiləri necə hazırlanıb əvvəldən axıra qədər bunun bir şeyləndə bir adam gəlir, baxır, uşaqlar həvəslənirlər. Yeni bir hobi yaranır, radiomodeləmək hobbidir. Əlbəttə, əlbət hə. Yeni bir sənət yaranır. A bunu belə eləyə bilər. 3 də printerdə artıq bunu çap eləyir. Bunu artıq əllə yönmür. Bir 3 də printerdə eləyir. Amma gəl uşağa birinə deyək ki, sənin nədir? Nə olacaqsən? Ya polis olacaq, ya hüquqşünas olacaq, ya həkim olacaq. Yəni iş, uşaqların istəyi bu üç bucağın arasındadır. Polis, hüquqşünas, həkim. Mən məsələn oğlumu sırf buna görə iki istiqamətə yönləndirmişəm. Bir istiqaməti biz e oyunla oynayırıq, construct falan oynayırıq və Hı. onu öyrədirəm. Düzdür, 1-2 dəfə yazdım, adamlar çıxdılar, aqressiyayla qarşıladılar ki, uşağa ölüm falan öyrədirsən. Deyirəm ki, yəni mən e, özüm də uşaqlıqda oynamışam. Bunlar hamısı komanda oyunudur. Uşaq əgər virtuallığı reallıqdan ayırırsa, tamamilə başa, yetər ki, reallıqda sevginin balansını pozmamax. Balansını pozmamaq. İkinci isə e, FPV dronlardan idarə etməni düzdür, Bir-iki dən dron oyunları yazmışam, kompüterdə oynayırıq ondan. Amma bir müddətdən sonra indi joystick-im tapacağam və joystick-i birləşdirəcəm oyun üstündə başlasın öyrənməyə. Çünki mən yan vaxtdan sonra 10-12 yaşda istəyirəm FPV dronlarla nəsə bacarsın. Əgər təbi ki, Azərbaycanda icazə verəcəklər, verməyəcəklər dəsə xariciyə gedəndə eləyəndə orada məşğul olacaq. Yəni bir rəqabət idi, bir rəqabət idi. Bakı Azərbaycanda bir texnologiya yarışması idi və orada da FPV dron yarışması idi. Deməli uşaqları gətiriblər. 7-8 yaşlılar var. Veriblərlər ki, 3-4 dən belə bir yerdi, qutu kimidir, halqalar var. Halqanın içərisindən ha. keçirtmə kimi bir şey idi. O boyda, yəni o uşaqlar o qədər onu məşq eləmiyiblər ki. Hə. Orda elə O halqəyə, yəni halqədə bir şey, o belimdə fırladırsan, belə nazırsan. Bax, elə bir halqədir. Yəni onun içindən keçmirsənsə, demənsən məşq eləməmsən. Ha. Yəni uşaqlar onu məşq etmədən. Yəni dronu götürüb belə tullasa, adın keçəcək. Keçəcəydi <laughs> də. Məşq etmədən edə bilmirdi. Çünki məşq etməmişdilər. Məşq etməyi də yerləri yox idi. Yani bunu mektabın hayatında elə Bunun için büyük bir yer lazımdır. Hmm. Mesela Anton Putuşkin, Ukraynalı blogger, FPV drone ile işlemeyi özü Ve çekilişlerinde de onu istifadə ve mükemmel bir çekiliş alır. Dronunu qırır, kamerasını Kendi kırır, itirir, ha, ha, itirir, ne inir. Ama bundan bir lezzet alır Çünkü bunun hobisidir. de. Hı. Hiç Heç kim deyilmez ki, Ukrayna bizden iqtisaciyyatdan güclüdür. Oradakı insanları həyat sevəsi bizdən yaxşıdır. Yox, sadəcə insanlar həyatlarını maraqlı edəcəyi şeylər tapırlar. Amma bu tapdıqları şey hansısa inzibati şeylə məhdudlaşdırmır da. Yəni radio modelləmə niyə görə mən 35 min e, dövlət orqanının icazə almalıyam ki, qardaş, təyyarə düzəltmişəm. İstirəm oğlumla bərabər uçurdum. Uçurdum, ha. Yəni bu Eyni zamanda dronları götürür. Yəni dronlarla çəkilən hər bir video çox gözəl görsənir də. Yəni, nəyə çəkirsən, çək gözəl görsən. Yəni, Azərbaycanın təkcük dron sürənləri var ki, onlara icazə veriblər sürməyə. Onlar da çəkillər. Toy çəkilir. Hə, toy çəkə bir iki nəfər çəkib məsələn dağları falanı. Hə, onlar da populyarlaşıblar. İndi hamıya vergilə bütün Azərbaycanı təbliq eləyək də, yəni O zaten o hammi deyil də ha, göy dövrüdü də artıq. Hə, göy dövrüdü. Ya əslində hammi icazə versən göy ham gedib buna məşğul olacaq. Təbii, Yox. təbii. Bunun həvəskarı var da, amma o həvəskarın içərisində qalır axı bu ki, bu məsələn ə, indi bu işə gəlsəydik də, ə, bir aplikasiya elə mobil tətbiq etmək eləmək lazım idi bizə. Təxminən mənisə deyirəm 7 il bundan qabaq. Hı -hı. Ə, Azərbaycan şirkətinin İnanılmaz fantastik bir rəqəmdir. Hətta 7 il bundan qabaq üçün çox böyük rəqəm idi. Yəni bir 10.000 civarında bir rəqəm idi ki, mən mobil tətbiqim belə eləyə bilərəm. Ancaq buna başqa bir deyirik. Əlbəttə Abəkəbəşə... ki, bu uşağı. Mən ə, Ukraynada bir şirkət var, SanCode adlanır. SanCode-un əməkdaşları bilirəm Taylanddadır, biri Kanada'lıdır, biri Ukraynadadır. Amma hamısının birləşib bir şirkətdə işləyirlər. Təsəvvür edin ki, mən o şirkətdən mən 60% daha ucuzda amma daha yaxşı, daha şey. Mənə dəirdi ki, "Ay, yox, e, sən bunu o, o bu qədər ona görə verirsən ki, mən sənə support verirəm də." Deyirəm ki, "Qardaş, o, o da support." Yox, cavab ver mən. Deyirəm ki, elə deyil də. Və mən onlarla Sankodla işlədiyim müddət ərzində gördüm ki, yox, onlar ucuz qiymətə niyəsə görə Azərbaycanlından daha ucuz qiymətə və keyfiyyətli elədiyi işdə işte. supportu da var idi. 30 saniyə düzəltdiyi də var idi. Bir gün işgündə düzəldəcəm deyib bir işgündə elədi də var idi da. Öz tövsiyələri. Amma mən Azərbaycanla bunu eləyəndə ki, indi də bu şeylə mənim bu nəziyyətimi çəkirəm. Bəli. Hardasan? Nə oldu? Nətər oldu? Bax bu eləyə bilmədiyim və ya mən bundan elə alım və ipoteka mə bunun ə, şeyindən həll eləyim deməyin ə çözümün nə dədi? Niyə görə biz keyfiyyətsiz iş amma bahalı görməyi istəyirik? Aha. Və bütün borclarımızı onunla bağlamaq istəyirik. 2. Xidmət sferasında biz o işi verəndən sonra onun bir support hissəsini, yəni xidmət hissəsini, müştəri xidməti hissəsini etmirik. Bax bunun çözümü hardadır? Əslində mən bu şirkəti açmamışdan qabaq bir dostumla oturmuşduq. Bizim mən başqa bir şirkətim var idi, belə yüngül işlər ilə məşğul. Orda problemlərlə üzləşdik və dostum dedi ki, gör sənin qardaşlığı bu Bu ölkədə qaçıb getmək lazımdır. Deyirəm niyə qaçıb gedirsən ki? Deyir görəsən sən bir şirkətlə işlədin, o şirkət səni atdı. Deyirəm ki bunun birinci ölkəyə nə aidiyəti? Şirkət səni atırsa ölkəyə aidiyatı yoxdur. İkinci də ki bax vəziyyətə. Şirkət səni atırsa sən də başqa şirkətə atsə, o da onu atır. Hamı bir-birini atmış olur. Bu ölkəyə şirkət qurub işləyən adamlar lazımdır. İşləyən şirkətlər lazımdır. Əgər bunu ilədinsə bazar boşdur. Nə istəsələr də, çünki rəqabət yoxdur. 80% ancaq danışır, iş görmür. Və Hı. mən də onun üstündeyim ki, mənim əlimdə iş çoxdusa, mən sifariş götürmürəm. Biz SMM-lə danışanda, SMM beşliyə bölündü. Dedim, beş böyük şirkətlər götürəcəm və salam, ondan başqa beş böyük şirkət. Kontrakt bitir, qiyməti otururuq, təzədən danışırıq. Uyğunsusa, uyğunsusa, uyğun, uyğun deyilsə siz çıxırsız, başqa şirkət gəlir. Yəni beş şirkət, çünki mənim gücüm bundan ibarətdir. 50 nəfəri də yığsam 5 şirkətin üstündə işləyə biləcəm. Çünki ideyə çatdırmayacağıq. Yekunda hamısı gələcək mənim üstümə, mən də onu, yəni gücündə deyirəm ki, 5 Hı. yox 10 şirkətin üstündə işləyirəm. Eləcə də proqram təmiratında. Komandaya uyğun olaraq eləyirəm, demirəm ki, AzSource-dan yığacam, ver, gəlsən AzSource-dan yığacam. Öz gücümüzlə və büdcəmizə uyğun. KPI-m var, o KPI-ı keçəndən sonra mən deyirəm ki, "Və, mən bu burdan o tərəfə pulla ehtiyac yoxdur." Yəni ehtiyac həmişə var ya pulla, sadəcə şirkəti saxlamaq üçün budur və iş yükü də çoxdur. Bunu elə bəzi işlər olub ki, şirkətlər də var, tenderə girmişəm, çox-çox ucuz qiymət vermişəm ki, yetər ki, mənim portfoliomda o olsun və həmin dövrü çündə indi tenderə elanı heç bir iş götürmürəm. Ancaq onu ucuz qiyməti qoy öz çıxılması yan dəyəsin. Yetər ki, o portfoliyoda ideal təhvil-təslim verim və onun adı məndə olsun. Çünki hmm, hmm. E, Bakı çox balacadır. Kim nə isə eliyəndə səracı bir o dəqiq bilir ki, kim hansı şirkətdə nə eliyib, nəyi təfill vermiyib, hansı işçi kimi supportun özü. Yəni yox səviyasındadır. İşləyirsən, sənə pulu səndən alana kimi. Çünki özümüz də işləmişik. Kimdən-sə işləmişik, pulu aldı, fürsə sağ ol. Düşə bilmirsən qardaşın qaldı. Düzmən məsələn öz əməkdaşlarımıza da həmişə deyirəm ki, mən sənə yazıram, bu mən müştəri mənə yazıb 6-cı gündür də. Mən sənə müraciət edirəm, sən müştəriyə yaz, yaz ki, evdə deyiləm. 1-ci gü, gün 1-ci gün, günün 1-ci yarısı sənə əlaqədə olacağam. Yəni bu kommunikasiya olsun da. Müştəri Hı. də oturub orada mənə yazdı, mən sənə yazdım. Sən dedin ki, evdə deyiləm mən, mənə dedin də. Hı. Amma mən dedim ki, sən ona de, mənə demə. O başa düşsün ki, zəncir tamamlandı. Bir də birinci günə dönəcək bu üstün. Əsas odur ki, müştəri ilə sən razılaşma əsasında işləyirsən. İndi böyü, böyük-böyük danışıram, amma hamı elə danışır. Yeter ki işimiz yaxşı olsun. Hələ ki Allah şükür pis deyil. Aydın. Belə. Çox sağ olun. Çox minnətdaram çağırdığınız üçün. üçün. Çox təşəkkürlüyəm. Çox sağ ol. Sağ ol. Aa, və nə ümid edirəm ki göylərdən dönəcəksən. <gülüyor> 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 riskli riskli bir şeydi ama değer. Çok değer. Teşekkürler. Uğurlar. Sağ. Ol.